Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin, hər vaxtınız xeyir. 44 günə ərazi bütövlüyünü bərpa etmiş Azərbaycan, hələ ki əhali bütövlüyünü bərpa etməkdədir. Qalib gəlmiş vətəndaşımız öz məğlub keçmişinin psixoloji fəsadlarından hələ ki qurtara bilmir. 30 ilə yaxın içində yaşadığı, özünküləşdirdiyi, doğmalaşdırdığı bu ovqatı asanlıqla tərk edə, şikəst balasından tam ayrıla bilmir. Elə bu səbəbdəndir ki, Qarabağı geri qaytarmaq kimi, əsrlərin əzəmətli qələbə qürurunu, aləmlərə bəs edə biləcək həzini bir kənara buraxıb, özünə xırda para müvəffəqiyyəciliklər, uğurcuqlar axtarır. Məğlub keçmişini yenidən yada salmaq üçün uduzduğunu ona xatırladan faktlar arayır. Belə bir vaxtda biz xalqımızın milli və beynəlxalq qayğılar ətrafında danışacağıq. Baxın, bir yandan dünya COVID-19 ilə mübarizədədir. Vaksin diplomatiyası adlı yeni termin dünya güclərinin vəhşi tərəflərini faş eləyir. Bu qüvvələr üçüncü dərəcəli hesab etdikləri millətlərin də əlaç payını, payokunu satın almaqla onların həyat, ömür mülkiyyətini, dirilik əlaclarını da inhisar alır. Başqa bir tərəfdən, yer kürəsinə daha yaxşı nəzarət etmək üçün planetin strateji yüksəklikləri ilə kifayətlənməyənlər, kainatın strateji yüksəkliklərinə gələnirlər. Məsələn, bu həftə bəşəriyyət öz tarixinə Mars planetinə 5-ci enişi ilə daxil oldu. İndi yəqin anlaşılır da, Azərbaycan boyda bir respublika nədən ötürü kosmik klubun üzvü olurmuş? Biden öz prezidentliyinə Amerika qayıtdı deyir. Bəziləri isə bu prosesi Birləşmiş Ştatlar yenidən doğuldu adlandırırlar. Yenidən doğulmaq həm də uşaqlıqdır. Ola bilər ki, kimlərsə qocalığı ikinci uşaqlıq hesab eləsin, belə hesaba haq da qazandırmaq olar. Amma əsas odur ki, 78 yaşında doğulan yeni Amerika Birləşmiş Ştatları siyasəti progeriya vahidi olmasın. Bilirsiniz də, tibbdə belə bir hal var. Genetik kodda baş verən defekt nəticəsində Getchinson-Gi-Effort sindromu yaranır. Yəni, uşaq doğulur, amma 70, 80, 90 yaşında qoca kimi görünür. Azərbaycan dövlət maşını olaraq əsrin və ya əsrlərin qələbəsindən sonra daha böyük həcm və müsətlə sürət yığmaqda, yeni boy və çəki ilə dünyaya, qitəyə və regiona daha əmin arxayın qovuşmaqdadır. Prezident İlham Əliyevin Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarına növbəti səfərini bu məcrada təhlil edəcəyik. Bu səfər zamanı o, həm Azərbaycan, həm bölgə, həm də dünya üçün mühüm mərhələ bəyanatları verdi. Bilirsiniz, hər dəfə o qədər miqyaslı hadisələr, təfərrüatları ilə bir sıra beynəlxalq dəyişikliklərə hatə eləyən faktlarla rastlaşırıq ki, bəzən müstəsna məqamlar bir-birinin arxasında qalır. Məsələn, hörmətli tamaşaçılar, biz fərqindəyikmi, sonadək anlaya bilirikmi, Naxçıvan blokadadan çıxır. Hüquqi cəhətdən artıq çıxıb. Faktik olaraq isə Muxtar Respublika böyük torpaqla fiziki birləşmə ərəfəsindədir. Bugün Xoradizdə, Xoradiz, Zəngilan, Ağbənd dəmir yolunun təməl daşı qoyuldu. Bu dəmir yolunun çox böyük əhmiyyəti var, strateji əhmiyyəti var. İlk növbədə ona görə ki, bu dəmir yolu azad edilmiş torpaqlara, deməli, həm vətəndaşların gəlməsi üçün, yüklərin daşınması üçün böyük əhmiyyətə malik olacaq. Digər tərəfdən bu dəmir yolu Naxçıvana gedəcək. Və noyabrın 10-da imzalanmış birgə bəyanatda Naxçıvan dəhlizinin yaradılması ilə bağlı xüsusi müddə var. Və artıq bu işlərə start verildi. Və bizim təşəbbüsümüzlə həyata keçirilən bu layihə əminəm ki, icra ediləcək. Və uzun fasilədən sonra Azərbaycan və onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası dəmir yolu ilə bir-birinə bağlanacaq
ve beləliklə bizim hem strateji, hem iqtisadi, hem siyasi məqsədlərimiz həyata keçiriləcəkdir. Yəni bunu təsəvvür edə bilirikmi? Naxçıvanın regional vahid, beynəlxalq subyekt olaraq diş çəlişi başlayır. Bu muxtar Respublika Ermənistanın başı üstə Damokl qılıncı kimi asılacaq. Bunu anlaya bilirik. 30 ilin mühasirə şəraitini uyğunlaşan bu istedadlı, potensiallı, kiçik torpaq tam yeni inkişaf reislərinə keçir. Bunu başa düşməyə çalışaq. Azərbaycanın ərazi bütövlüyünün bərpası belə fundamental dəyişiklikləri də özündə birləşdirir. İndi isə Prezidentin çıxışının davamını təqdim edirəm. Burada Azərbaycanın təkcə öz muxtar Respublikasını blokadadan çıxardığını yox, iflic halında olan böyük logistika sistemini də cana gətirdiyini müşahidə edirik. İki dövlət, bir millət deyiminin şuar, çağırış mərhələsindən daha bir mühüm hökm və ciddi hesablaşılan prinsipə transformasiyasını şahid oluruq. Eyni zamanda bu dəmir yolu infrastrukturu Türkiyəyə qədər uzanacaq və beləliklə Azərbaycanı Türkiyə ilə birləşdirən ikinci dəmir yolu şəbəkəsi yaradılacaqdır. Biz 3 il yarım bundan əvvəl Bakı-Tbilisi-Qars dəmir yolunu istismara verdik. Bu da tarixi nailiyyət idi və ilk dəfə tarixdə dəmir yolu ilə biz Azərbaycanı və Türkiyəni birləşdirdik. İndi isə ikinci dəmir yolu çəkiləcək və eyni zamanda bu yoldan bütün bölgə ölkələri istifadə edə bilərlər. Beləliklə biz Dağlıq Qarabağın və ətraf rayonların işğaldan azad edilməsinin, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasının, böyük zəfərin faydasını dünya ilə bölüşürük. Yəni, əgər ermənilər işğal edərək xarabalar, dağıntılar halına gətirdiyi əraziləri girov kimi saxlayırdısa, bu mənzərələri görən dünya Ermənistanın vəhşi, çapqınçı xislətini, xain, quldur mahiyyətini görə bilirdisə, Azərbaycan işğaldan azad etdiyi əraziləri abadlıq və bərpa üçün beynəlxalq vitrinə çıxarır. Özünün humanist məzmunu ilə birgə təsəvvür etmək belə ləzzət verir. Danışdığımız yolun üzərində görün nə qədər inkişaf, yenidən qurma, yaranış stansiyalar olacaq. Bölgə ölkələri bu yolun tikintisinə də böyük maraqla yanaşırlar və demək olar ki, bizim bölgəmizdə yerləşən ölkələr bu layihəyə öz müsbət qiymətini vermişlər. Biz təklif eləmişdik ki, bölgəmizin uzun müddətli inkişafı üçün və sabitliyin təmin edilməsi üçün müxaribə risklərinin sıfıra endirilməsi üçün bölgədə nəqliyyat layihələrinin xüsusi rolu vardır. Və burada iştirak edən bütün ölkələr ancaq xeyir götürəcək, fayda götürəcək. Azərbaycan Naxçıvanla Türkiyə ilə birləşir. Eyni zamanda Rusiyadan Ermənistana dəmir yolu xətti açıla bilər. Bu xətt yalnız Azərbaycan ərazisindən keçə bilər. Eyni zamanda Rusiya ilə İran arasında Naxçıvan ərazisi ilə dəmir yolu bağlantısı olacaq. İranla Ermənistan arasında dəmir yolu bağlantısı olacaq. Türkiyə ilə Rusiya arasında dəmir yolu bağlantısı olacaq. Yəni, bütün bölgə ölkələri bundan ancaq xeyir görəcəklər. Onu da bildirməliyəm ki, Bakı-Tbilisi-Qars dəmir yolunun istismara verilməsi nəticəsində artıq Rusiya ilə Türkiyə arasında bu dəmir yoldan istifadə edərək yüklər daşırmağa başlamışdır. Görün, nə qədər böyük biz uzaq görənlik göstərmişdik, böyük iradə göstərmişdik, eyni zamanda maliyyə resursları səfərbər etmişdik və bu dəmir yolları bağlantılarını biz təmin edirik. Bu ölkəmiz üçün lazımdır, çünki ölkəmizin geosiyasi əhəmiyyətini artırır, iqtisadi gücünü artırır. Çünki biz etibarlı tranzit ölkəsi kimi bundan böyük maliyyə gəliri əldə edəcəyik. Eyni zamanda bölgədə sabitliyin və sülhün təmin edilməsi üçün də bunun çox böyük əhəmiyyəti var. Azərbaycanın ərazi bütövlüyünün bərpasından sonra yaranmış yeni vəziyyətdə qardaş Türkiyə ilə münasibətlərimizin gələcəyi mövzusuna, Azərbaycan Respublikasının baş naziri Əli Əsədovun rəhbərliyi etdiyi nümayəndə heyətinin Ankaraya səfəri kontekstində baxmaq olar. Bu səfər Əliyev Ərdoğan müəllifliyi ilə yaradılmış yeni beynəlxalq şəraitdə müttəfiqlərin münasibətlər sistemində xüsusi mərhələdən xəbər verir. Əməkdaşlıq sferaları arasında hələ dəmir yumruq əməliyyatlarından tanıdığımız
Bayraktardan başlayan daha uca məqamlar da var ki, burada Azərbaycanın Türkiyədən alacağı qanadlı raketlər Ankara-Bakı kosmik əməkdaşlığı da daxildir. Yəni, Mars'a eniş edən şuurların yanında biz də öz düşmənlərimizə ucadan baxmağa qadirik iddiasındayıq. Beləliklə, Ali Başkomandanın işğaldan azad edilmiş rayonlara bu həftə baş çəkməsinin detalları ətrafında işləyək. Dövlət başçısının bu ərazilərə növbəti səfəri həm ölkənin bir nömrəli diqqətinin yönəldiyi nöqtələri nişan verir, həm də azadlıqdan abadlığa konsepsiyasının necə işlədiyinə və işləməli olduğuna vurğu salır. Ermənilərin xarabazara çevirib girov saxladığı ərazilərə həyat yenidən qayıdır. İşığı, suyu, qızıl balığı ilə. Bir sözlə, Azərbaycanın 30 ilə yaxın komada qalan hissəsinə ruhun verilməsi bərpa edilir. Bununla da Azərbaycan öz qazi ərazilərini yenidən ayaq üstə qoyur. Məsələ budur. İlham Əliyevin xarici ölkələrə, xüsusilə Azərbaycana dost və müttəfiq olan dövlətlərə işğaldan azad edilmiş ərazilərin bərpası üçün əməkdaşlıq müraciəti əslində həm də gələcəyimizin sabit və təhlükəsiz Azərbaycanın təmin olunmasını hesablanıb. Yəni, Azərbaycan özünü nəvəli, nəticəli, kötücəli, hətta yadıcalı gələcəyinin sabit və təhlükəsiz həyatının sığortalanması qayğısına qalır. 100 il, 200 il, 500 il sonra da Azərbaycanda qara pozanlıq sala biləcək enerji mənbələri olmasın deyə. Elə buna görədir ki, Prezidentin əməkdaşlıq təklif etdiyi ölkələr Azərbaycanın işğaldan azad etmə əməliyyatlar zamanı dövlətimizin hərəkətlərini dəstəkləyənlər, onun ədalətini müdafiə edənlər oldu. İşğaldan azad edilmiş Dağlıq, Qarabağ və ona yanaşı rayonlar Azərbaycanın dağıntılı, xarabalıqlı keçmişi deyil, daha çox abad, bərpa ediləcək, 4-cü sənaye inqilabının göstəricilərinə uyğunlaşdırılacaq gələcəyidir, modern maketidir. Təsadüfi deyil ki, Əliyev Dağlıq, Qarabağ və ətraf rayonların həyata qaytalma prosesini ağıllı məkan müstəvisində təqdim edir. Bununla paralel olaraq artıq göstəriş vermişəm ki, bütün bizim digər azad edilmiş torpaqlarda bərpa olunan enerji növlərinin müəyyən edilməsi və yerlərin müəyyən edilməsi prosesinə start verilsin. Belə bir göstəriş verildi və bugün Zəngilan rayonunda birinci pilot ağıllı kənd layihəsi də məhz bərpa olunan enerji ilə təchiz ediləcəkdir. Mən bəyan etmişdim ki, azad edilmiş torpaqlar yaşıl enerji zonası olacaq. Mən artıq xarici investorları, yerli investorları dəvət eləmişəm. Onu da bildirməliyəm ki, bütün əsas işləri biz özümüz, yəni dövlət olaraq görürük, görəcəyik. Xarici və yerli investorlar investisiyaya qoymaqla həm öz maraqlarını, biznes maraqlarını təmin edə bilərlər, və Azərbaycanı uzun müddətli, dayanıqlı, ucuz və ekoloji cəhətdən təmiz enerji növləri ilə təmin etmək üçün öz sözünü deyə bilərlər. Bizim planlarımız bundan ibarətdir. Kəlbəcər və Laçın rayonlarında külək enerjisinin çox böyük potensialı var. Zəngilan, Cəbrayıl rayonlarında daha çox günəş enerjisinin böyük potensialı var. Artıq ilkin tədqiqatlar aparılıb və beləliklə biz enerji generasiya güclərimizi, ötürücü xətlərimizi yenidən quraraq Qarabağı yaşıl enerji zonasına çevirəcəyik. Biraz da son zamanlar istifadə etdiyimiz, amma bəzən axıradək başa düşmədiyimiz, buna baxmayaraq palaza bürün, dillə sürün məntiqi ilə güya çox yaxşı dərk etdiyimiz pozasında qulaq verdiyimiz yeni zamanın qaydaları haqqında danışaq.
ağıllı kənd, ağıllı şəhər. Nədir bunlar və o bizim nəyimizə lazımdır? Yaxud biz onun nəyinə lazımıq? Real Təhlil İnformasiya Mərkəzinin ölkənin bu sahədə çalışan peşəkar mütəxəssisləri ilə birgə hazırladığı prezentasiyanı təqdim edirəm. Dünyanın bugünü və gələcəyi smart texnologiya, yəni ağıllı texnologiyalarla bağlıdır. İnkişafa bağlı Azərbaycan da bu sahədə işlərə başlayıb. Maraqlıdır, bu texnologiya nə deməkdir? Bu sistemə keçməkdə nə məqsəd var? Məsələn, əvvəllər mobil telefonlarımız adi zəng etmək və yaxud da SMS yazmaq üçün idi. Daha sonra telefonlar ağıllandı, yəni smartfon oldu. İndi hər kəs smartfonu ilə əvvəlki adi mobil telefonlardan fərqli olaraq müxtəlif işləri görə bilir. Yəni, insanın yerinə qurğu ağlını işlədir. Yol göstərir, tıxacları bildirir, dünyadan xəbərlər verir, müxtəlif qurğularla birləşərək onları idarə edir və s. Smartfon məsələsindən sonra daha böyük və geniş spektrda baxaq ağıllı texnologiyalara. Bu, bir neçə istiqamətdə qurulur. Məsələn, ağıllı şəhər. Ağıllı əşyaların insanlarla danışaraq, ünsiyyət yaradaraq, onları ehtiyaclarına görə lazımi xidmətlərlə təmin edən bir mühitdir. Ağıllı şəhərin əsas məqsədi insanların gündəlik həyatına sanlaşdırmaq və şəhər infrastrukturunun problemlərini effektiv həll etməkdir. İnsanların çox olduğu şəhərlərdə hər bir xidmət insanların problemlərinə, ehtiyaclarına, tələblərinə, istəklərinə uyğun müəyyənləşir. Ağıllı şəhərin qurulması üçün internetə bağlanmış müxtəlif sensorlu cihazlar tətbiq olunur və bu cihazları işlətmək üçün bir çox hallarda günəş və külək enerjisindən istifadə olunur. Sadə dilə desək, ağıllı şəhəri bəzən insanın sinir sisteminə bənzədirlər. Necə ki, barmağımızı iynə batanda, ağrı və gördüyümüz qan görüntüsünə görə siqnal ötürülür beynimizə. Beyin də dərhal reaksiya verir və insan ağrıya görə hərəkət edir. Ağıllı şəhərdə də problem olan kimi sensorlu cihazlar şəhərin beyninə siqnal ötürür və tədbir görülür. Belə desək, baş verən istənilən hadisəni hiss edən sensorlar bizim şəhərdəki gözümüz, qulağımız, ümumiyyətlə bədənimizdir. Şəhərdə isə bir çox istiqamətlər var. Baxaq ağıllı şəhərin komponentlərinə. İlk olaraq ağıllı nəqliyyat. Bu vasitə ilə insanlar bir yerdən digərinə ən qısa zamanda necə gedəcəyini bilirlər. Nəqliyyat sistemini idarə edənlər də insanların ən çox toplaşdığı yerləri real vaxt rejimində öyrənib avtobusları, taksiləri bu istiqamətdə yönləndirirlər. Metroda qatarların həmin stansiyalar üzrə hərəkət intervalını azaldaraq daha çox insanın ictimai nəqliyyatla daşınmasını təşkil edirlər. Bundan başqa, ağıllı işıqforlar hərəkət sıxlığı olan küçələrdə nəqliyyat vasitələrinin azalması üçün yaşıl dalğa tətbiq edirlər. Ağıllı parkinglər sürücülərə gedəcəkləri yerdə boş parking yerləri göstərməklə vaxta və enerjiyə qənaət olunur. Yaxın gələcəkdə isə özü idarə olunan ağıllı elektromobillər bu sistemdən yararlanaraq insanları mənzil başına çatdırdıqdan sonra özləri boş parking yerlərinə istiqamətlənəcək. İndi baxaq şəhərin ağıllı infrastrukturuna. Belə infrastruktura malik şəhərlərdə küçələrin işıqlandırılmasında enerjiyə böyük qənaət olunur. Belə ki, havanın rənginə uyğun olaraq lampaların işığı güclənir və ya zəifləyir. İnsanların və nəqliyyat vasitələrinin hərəkətdə olduğu yerlər tam işıqlı olur. Hərəkət olmayan yerlər isə zəif işıqlanır. Parklarda yaşıllıqlar yalnız torpağın rütubəti azaldıqda damcı suvarma üsulu ilə suvarılır və suya qənaət olunur. Havanın çirklənməsi normadan artıq baş verdikdə şəhər idarəçiləri bu barədə dərhal məlumat alırlar. Ən çox ehtiyac olan kommunal sahə. Ağıllı kommunal xidmətlərin tətbiqi ilə həm kommunal xidmətlər göstərən təşkilatlar, həm də vətəndaşlar sərf etdikləri işığın, qazın və suyun həcmini uzaqdan real vaxt rejimində mobil proqramlar vasitəsilə görə bilirlər. Belə olan halda kommunal təşkilatın əməkdaşının evə daxil olaraq sayğacı yoxlamasına, vətəndaşa sərfiyyatla bağlı qəbz verməsinə ehtiyac qalmır. İstihlakçı müvafiq proqramda bir düyməyə basmaqla əvvəlki ayların sərfiyyatını və borcları görə bilir. İşıq, su və qaz kəsintisi və ya sızma halları olduğu zaman xəbərdarlıq alınır və dərhal müdaxilə olunur ki, bu da itkilərin qarşısını alır. Təcrübə göstərir ki, ağıllı tullantı qutuları yerləşdirilən şəhərlərdə 80%-dək nəqliyyat və işçi xərclərinə qənaət olunur. Çünki tullantı qutuları yalnız dolduğu zaman mərkəzə məlumat ötürür və tullantı yığan maşının hərəkət trayektoriyası buna uyğun seçilir. Ağıllı binalarda ağıllı işıqlandırma, havalandırma, isitmə və soyutma sistemləri hava şəraitinə uyğun işlədiyi üçün enerjiyə və xərclərə böyük həcmdə qənaət edilir. Ağıllı liftlərə yaxınlaşdığımız zaman lift həmin mərtəbədə olur və lifti gözləmək üçün vaxt itirmirsiniz. Təhlükəsizlik istiqaməti nəzər saldıqda ağıllı təhlükəsizlik sistemləri vasitəsilə bina kənar müdaxilələrdən qorunur və təhlükə aşkar edildikdə dərhal hüquq mühafizə orqanları xəbərdarlıq alır.
yanğın halları zamanı yanğından mühafizə xidmətinə məlumat ötürülür. Hazırda yanğın və digər fövqəladə hallar zamanı cavab tədbirləri üçün dronlardan istifadə olunur ki, bu işin sürətli görülməsinə və dəyən ziyanın minimuma endirilməsinə səbəb olur. Sağlamlıqla bağlı məsələyə baxaq. Ağıllı səhiyyə sisteminə qoşulmuş binalarda xüsusilə yaşlı və fiziki qüsurlu şəxslər ağıllı düymələrdən istifadə etməklə tibbi yardım çağıra bilirlər. Ağıllı qolbağlar isə insanların vəziyyəti pisləşdikdə avtomatik olaraq tibb xidmətinə xəbərdarlıq göndərir. Tibbi yardım gəldikdə həm binanın, həm də mənzilin kilidi avtomatik açılır. Nəticədə insanların 101, 102, 103 çağrı sistemlərinə zəng etmələrinə ehtiyac qalmır. Şəhərdən yola düşürük kəndə. İndi burada ağıllı kənd texnologiyasına baxacağıq. Ağıllı kəndlərdə ağıllı şəhərin komponentlərinin qurulması ilə yanaşı ağıllı kənd təsərrüfatı konsepti də tətbiq olunur. Torpağın vəziyyəti barədə bütün məlumatlar sensorlu cihazlar vasitəsilə toplanır və proqramda görüləcək işlərin qrafiki tərtib olunur. Beləliklə, hər bir iş öz vaxtına görülür. Torpağa zərər vurulması müşahidə olunduqda həmən müdaxilə edilir. Eyni ilə maldarlıqda da ağıllı cihazların tətbiq və malqaraların sağlamlıq vəziyyəti, qidalanması, gündəlik məhsuldarlığı izlənilir və fermerlərə işin planlaşdırılmasına dəstək olur. Nəticə itibarilə, ağıllı kənd təsərrüfatı fermerlərin elektron ticarət üzərindən vasitəçi olmadan məhsulların alıcıya birbaşa satışına dəstək olur. Bütün bu sıraladıqlarımız isə internetlə bağlıdır. İnternetsiz ağıllı texnologiyalar çalışmır. Elə ona görə də bu, əşyaların interneti ifadəsi işlənir. İfadənin mənası, internetə qoşulmuş sensorlu cihazlar vasitəsilə məlumatların ötürülməsi sistemi deməkdir. Onlara bağlı olan real vaxt rejimi isə bu məlumatların proses gedən anda, yəni həmin anda ötürülməsi deməkdir. Daha sonra süni intellekt. Bu texnologiya gələcək dünyanın sütunudur. Çünki süni intellekt kompüter sistemləri vasitəsilə insanın yerinə düşünüb tapşırıqları icra edir. Bütün istehsal və xidmət sahələri süni intellektə əsaslanan sistem olacaq. İnsandan öyrənən maşınlar isə onun da yerinə işləyəcək, insanı imitasiya edəcək. Bu, məlumatları insan kimi öyrənmək və gələcəkdə görəcəyi işlərdə onları tətbiq etmək deməkdir. Əvvəllər maşınlar alqoritmlər əsasında işləyirdi. İndi isə insana baxıb öyrənirlər. Bütün bu sağladığım ağlı sistemlərin məskəni, yuvası, evi big datalardır. Tərcümədən də göründüyü kimi, bütün böyük həcimli analiz olunmuş məlumatların bazasıdır. Ona verilənlər bazası deyilir. Burada bütün məlumatlar kodlaşır. Big data, yəni verilənlər, faktları, mətin, qrafik, müxtəlif şəkillər, səslər, analog və ya rəqəm video segmentləri təsvir edirlər. Beləliklə, müasir insan, gələcəyini düşünən hər bir vətəndaşın həyatı ağıllı texnologiya ilə bağlıdır. Ona görə də qabaqcıl ölkələr bu sistemin tətbiqini həyata keçirir. İzahdan da görünür ki, bu inkişaf həyatı bütün istiqamətlərdə asanlaşdırır. Gördüyünüz kimi dövlət öz vətəndaşını adi həyata yox, ali həyata hazırlayır. Və elə bu təfəkkür fazasında da ibtidai düşüncə və zövq barədə danışmaq istəyirəm. Yəni, Dədə Qorquddan bildiyimiz indi qalx uca dağın başına 3 tonqal qala və görənlər bilsinlər ki, işləməyə gəlirlər siqnalı, klassik dastan təfəkküründə 5-6 iri odunun baş-başa yanması qədər ibtidaidirsə, Qorqud tonqalların 4-cü sənaye transformasiyasına görə alov güllələri asanlıqla əvəz edir. Bir daha xatırlayaq ki, torpaqlarımızın azad edilməsi ideologiyası öz yerini torpaqlarımızın abad edilməsi çağrışına verib. Bunu etmək və özü də yüksək səviyyədə etməkdən ötürü isə yeni şuur, yeni anlamaq imkanı, yeni təfəkkür mühərriki lazımdır. Böyük qayıdış konsepsiyası bir günlük birlik proses deyil. Qalib dövlətin üzərində olduqca böyük məsuliyyət, olduqca böyük missiya var. Bu bizdən illər tələb eləyəcək. Bu xarabalıqlar Ermənistanın ayaq işidir. Bizdən isə abadlıqların əl işi qalacaq. Qara medianın, sosial şəbəkə dedikoduçuluğunun tüğyan etdiyi zamanda biz gerçək prioritetləri əldən buraxmamalıyıq. Məsələn, düşməni kapitulyasiyaya vadar edən 10 noyabr bəyanatının şərtlərinin icrasından gözlərimizi çəkməməliyik. Başa düşürəm çətindir, populist deyil. Ola bilsin ki, dedikodu toplumu bir para internet tiplərin primitivizmləri üçün cəlb edici deyil, amma həqiqətdir, mühümdür, həll edicidir. Bu həftə Vladimir Putinin Nikol Paşinyanla telefon danışıqlarında da 10 noyabr bəyanatının müddəalarının icrası izlənirdi. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun ATƏT-in Minsk qrupunun həmsədrləri ilə virtual görüşündədir. Kimin nə deməsi, aranı hansı demagogik məlumatlarla necə qatmaq istəməsindən asılı olmayaraq, mətləb birdir. Biz
münaqişə sonrası situasiyadayıq. Yeni şərtlər fonunda məğlub tərəfin, yəni Ermənistanın yerinə yetirməli olduğu ötəliklər də əsas məsələ. Bax elə buna görə də Ermənistan vətəndaşı əsəbidir. Erməni cəmiyyətinin ağır məğlubiyyətlə barışmaq istəməməsi sovqatına onlara məxsus olduğu dövlətin fiziki, mənəvi, siyasi, hərbi göstəriciləri adekvat deyil. Revanşistlər kimi baş qaldırmağa hazırlaşanlar da ya indiki, ya da potensial məğlublardır. Onların ən böyük səhvi isə Azərbaycanın qələbəsini dürüst təhlil etməmələridir. Keçmişlər, Koçaryan da, Sarkisyan da hələ ki təqvimdə 90-92-ci illərin Azərbaycanı görürlər. O Azərbaycanı ki, dinç sakinlərinin gözünü qorxutmaqla qaçqınlarının, köçkünlərinin dalğasını yaratmış, ardınca da çaxnaşmanın boşaltdığı yaşayış məntəqələrini ələ keçirmişdilər. Elə bu müharibədə də dinç sakinlərin gözünü qıracaqlarına bel bağlayırdılar. Yadınızdadır bu çıxış, Real TV-də dərhal yayımlamış, bununla da erməni faşizminin mahiyyətinin dəyişməz olaraq qaldığını nümayiş etdirmişdik. İndi biz artilleriyanı vurmaq taktikasını işləyib hazırlamışıq. Bununla hava hücumundan müdafiə sistemlərini sıradan çıxarırıq. Daha sonra təşviş yaratmaq üçün mülki əhalinin məskunlaşdığı məntəqələrə zərbələr endirilir. Bu günlərdə isə Serj Sarkisyanın yerli kanallardan birinə verdiyi müsahibədə Paşinyanı İskəndər raketlərindən vaxtında dinç əhalinin yaşadığı şəhərlərə və beynəlxalq əhəmiyyətli infrastruktura qarşı istifadə etməməkdə günahlandırması da eyni məntiqə davamıdır. Və bu kontekstdə Sarkisyan əslində Ermənistanın hərbi cani mahiyyətini sübut edən faktlar açıqlamışdı. Məsələn, demişdi ki, onda olan məlumatlara görə Erməni hərbi rəhbərliyi İskəndər raketlərindən müharibənin sonlarında Şuşaya daxil olan Azərbaycan döyüşçülərinə qarşı istifadə edilmiş. Halbuki bunu savaşın ilk vaxtlarında neft və qaz kəmərlərinə qarşı etməliymiş. Daha dəqiq olmaq üçün müsahibəyə müraciət edək. Araş verim ki, Sarkisyanın kinayə ilə lovğa adlandırdığı kəs Nikol Paşinyandır. Xatırlayırsınız, bir lovğa var idi. Qürrələnərək deyirdi ki, Gəncə aeroportunu yeksin etməyə əmr verib və həm də hərbi obyekti yox. Bu böyük axmaqlıq idi. Stepanakert və Martuni yalnız bu həmlədən sonra qarşı tərəfin şiddətli atəşinə məruz qaldı. Bəs biz İskəndəri niyə almışdıq? Nə üçün gətirmişdik? Lazım gələn məqamda işlətməmək üçün, özü də İskəndəri vacib məqamda işə salmaq və ilk növbədə onunla neft və qaz kəmərlərini vurmaq lazım idi. Bununla da Sarkisyan etiraf edir ki, müharibənin ilk vaxtında güya Gəncədə hərbi obyekti nişan aldıqlarını iddia edən erməni rəhbərliyinin hədəfində əslində hava limanı kimi mülki obyektlər olub. Bu isə artıq müharibə cinayətidir. İkincisi isə özünün də və daha artıq cani mahiyyətini vitrinə çıxarır. İlk baxışda dinç məntəqəyə atəş açmağı Paşinyana irad tutan Sarkisyan, mən olsaydım neft və qaz kəmərlərini nişan alardım deməklə əslində özünün də cəsarətinin ancaq dinc yaşayış məntəqələrinə vurmağa çata biləcəyini etiraf edir. Yeri gəlmişkən, Sarkisyanın İskəndər sevgisi ani və ilk baxışdan deyil. O, bu kompleksi hələ prezident kimi vəsf eləmiş, onu Azərbaycana qarşı etibarlı zərdə adlandırmışdı. Sir deyil ki, Azərbaycan son bir neçə il ərzində müntəzəm şəkildə ən müasir silahlar əldə edib. Azərbaycanın malik olduğu imkanlar bizdə yoxdur. Biz alternativlər əldə etməklə hər zaman vəziyyəti tarazlaşdırmağa çalışırıq. Mən düşünürəm ki, indiki vəziyyətdə İskəndər o alternativdir. Sarkisyanın son müsahibəsindəki bir yer üzərində xüsusi dayanacağıq. Elə əvvəllər də bu barədə danışmışıq. Sarkisyanın və onun silahdaşlarının bütün gücünün, strategiyasının, sadə cəmaatın, tarix boyu əkin biçinlə, kənd təsərrüfatı ilə məşğul olan dinç sakinlərin xofuna şaşkınlığın hesablanması barədə. Amma biraz sonra, indi isə İskəndər kompleksini Azərbaycan əleyhinə əsas silah kimi təqdim edən Paşinyanı da bu silahdan vaxtında istifadə etməməkdə günahlandıran Sarkisyanın yol verdiyi strateji səhvə diqqətinizi çəkmək istəyirəm. Azərbaycan Prezidenti İlham Əliyev hələ 2005-ci ilin dekabr ayında Müdafiə Sənayesi Nazirliyini yaratmaqla dövlətin əsas müdafiə və hücum ehtiyatlarından olan silah, sursat, hərbi texnika asıllığını ləğv etmək niyyətini ortaya qoydu. Əslində, Azərbaycan
möhtəşəm qələbəyə həm də özünün etibarlı ehtiyat kompleksi ilə nail oldu. Bu həftə Abu Dhabi'də keçirilən sərgidə Azərbaycan təkcə öz sənayesini deyil, həm də qalib ovqatını nümayiş etdirdi. Bu həm də o deməkdir ki, baxın, biz buna görə bu silahlarla qalib gəlmişik və qələbəmizi də elə ilk növbədə öz müdafiə sənayemizin nailiyyətləri hesabına qoruyacaq. Abu Dhabi şəhərində IDEX 2021 silah sərgisindəyik və bu sərgidə Azərbaycan özünü yüksək səviyyədə təqdim edir. 106 adda müxtəlif təyinatlı silah və müdafiə sistemləri təqdim olunur Azərbaycan. Söhbət istər müxtəlif kalibrli avtomatlardan, pulemiyotlardan, snayper tüfənglərindən, qumbara atanlardan, döyüş sursatlarından və eləcə də müharibənin simvoluna çevrilmiş iti qovanlardan gedir ki, həmin o iti qovanlar da əslinə qalsa gəlib bizə baxan, istənilən qonaq üçün çox böyük maraq kəsb edir. Onlar dərhal bizim iti qovanları görən kimi üstünü oxuyurlar, şəkillərini çəkirlər və maraqlanırlar. Bugün sərginin birinci günüdür və bu birinci gün ərzində qonaqlar heç də az olmayıb. Gəliblər, baxıblar, maraqlanıblar, bizim bukletləri götürüblər, silahlara xüsusilə diqqət yetiriblər. Onların hər birinə, hətta danışıqlarında belə maraqlıdır ki, görəsən Azərbaycan Qarabağ müharibəsində hansı silahlarla, hansı texnika ilə qalib gəlib və təbii ki, bizim ekspertlərə də onlara bu barədə məlumat verib danışır. Ətrafımızda müxtəlif ölkələrin silah şirkətləri var və böyük şirkətlərdir. Dünya çapında olan böyük silah şirkətləridir. Amma buna baxmayaraq, biz heç də olanın arasına itib baxmırıq. Çünki bizim özümüzün bu sərgidə xüsusi bir imicimiz var. Söhbət qalib imicindən gedir ki, etiraf eləmək lazımdır. Hər halda bu sərgidə müharibədən qalib olaraq çıxan ölkə bizi. Və elə ona görə də istənilən şəxs gəlib baxanda dost ölkələr təbii ki, gülümsüyür, digərləri sadəcə olaraq baxırlar. Rusiyanın məşhur silah şirkətləri, Ərəb ölkələrinin məşhur silah şirkətləri, hətta ruslar Armata T-14 tankına qədər belə gətirib onu burada təqdim edirlər və bu ölkələrin arasında gəzəndə diqqətimi çəkən Ermənistanın stendi oldu. Mənə çox maraqlıdır ki, ermənilərin stendində mən hansı silahı, texnikanı, hansı texnologiyaları görə bilərəm. Amma gördüklərimin tam əksi baş verdi. Çox böyük bir sahəsi və stendi olan Ermənistanın küncündə mən heç nə görmədim. Dəfələrlə axtardım, dəfələrlə baxdım. Amma çox təəssüf, onlar üçün, ermənilər üçün çox təəssüf ki, heç nə görmədim. Mənim özümə də çox maraqlı idi ki, hər halda Ermənistan burada nəyini təqdim edəcək. Ya məndə belə təəssüf yarandı ki, biz həqiqətən də 2-ci Qarabağ müharibəsində Erməni ordusunu elə məhv eləmişik ki, onlar hətta sərgiyə belə gətirməyə heç nə tapa bilməyiblər. Hər halda vəziyyət göz qarşısındadır. Bugün sərginin birinci günüdür və birinci gündə adətən istənilən şirkət, ölkə özünə aid olan məhsulları gətirir, qonaqlara göstərir, təqdim edir, müəyyən danışıqlar aparır. Amma vəziyyət göz qarşısındadır. Mən əksinə heç bir paralel aparmaq istəmirəm. Sadəcə olaraq, ermənilərin nə gündə olduğunu öz gözünüzlə görə bilərsiniz. Heç nə yoxdur. Deməli, məsələ heç də Sarqisyanın düşündüyü kimi İskəndərdə. Onun quyudan çıxan buynusunda filanda deyilmiş. Sarqisyan və Koçaryan 1-ci Qarabağ müharibəsində uğuru Azərbaycan əsgəri üzərində yox, Azərbaycan əsgərinə yanlış komanda verən Ali Başkomandan, Müdafiə Naziri, onların Ali Zabit heyəti üzərində qazanmışdı. Koçaryan Sarqisyan cütlüyünə qələbə şansını AXC Müsavat cütlüyü timsalında Azərbaycanın təcrübəsiz, qeyri-peşəkar, xalqın taleyini avtopilota buraxmış iqtidarı yaratmışdı. Mən qəsdən burada Laçın və başqa məntəqələrimizin işğal edilməsi barədə prezidentin həmin səfər zamanı etdiyi çıxışdan bir cümlə belə misal çəkməyəcəm. Ona görə ki, prezidentin çıxışından fraqmentlər göstərərək güya dövləti maraqlarını İlham Əliyevi müdafiə edənləri qətiyyən qəbul etmirəm, ən azı başa düşmürəm. Axı o dövrü yaşayanların böyük bir qrupu hələ ki sağdır, şahiddir. O günlərin dabbağda gönünə dək bələddir. Niyə indi isə gəlin prezidentin çıxışından daha bir parçaya baxaq kimi sığorta fəndlərindən istifadə edək? Niyə prezidenti təsadüfən hakimiyyətə gələrək dövləti qəzaya uğradan kəslərlə mübahisə tərəfinə çevirməliyik? Hanı o dövrün mirzələri, sallaməçiləri, gözü ilə görənlər? Niyə gizlənirik? Niyə gizlədirik? Cinayəti bilib gizlətmək də cinayətdir axı.
Axı o dövrü xatırlayanlar sustuqca ən yeni tariximizin saxtalaşdırılmasında iştirak edirlər. Hətta özlərinə, öz miskin keçmişlərinə, cəbhədə rüsvayçı məğlubiyyətlərinə bəraət qazandırmağa ardıcıl cəhdlər deyirlər. Patonun, güya xəcə müsabat kütlüyü may ayının 8-i 1992-ci ildə hakimiyyətdə deyilmiş. Uşaq doğulub, amma hələ ona metrika almayıblarmış. Ona görə uşağın onlara dəxli yoxmuş. Əziz bəycik və gəlinciklər, bəs onda 1992-ci il mart ayının 17-sində təyin olunmuş müdafiə naziri Rəhim Qaziyev neynirdi ordunun başında? Kimin adamı kimi, kimin nümayəndəsi tək təyin edilmişdi nazir? Bütün silahlı qüvvələrə nəzarəti Rəhim Qaziyev vasitəsilə axıcı və müsavatın yaradıcıları həyata keçirmirdi? Ola bilsin, müsavat ad olaraq sonralar çəkilməyə başlamışdı. Amma tandem olaraq birlikdə edirlər axı hakimiyyət davasını. Mən daha neçə dəfə təqdim etməliyəm bu kadrları ki, beyinlər dərk etsin nəhayət. Bu dəfə hər kadrı ayrıca izah edirəm. 1992-ci il, may ayının 15-idir. Azərbaycan xalq cəbhəsi və müsavatın yaradıcıları əlbir olaraq silahlı yolla hakimiyyəti devirməyə gedir. Bu yol dövlətin üzərinə aparır. Kadrlarda gördüyünüz zirehli texnikada, hərbi formada olan şəxslər də döyüş zonasından cəbhədən gətirilib. Xalq cəbhəsi və müsavat rəhbərliyinin çağırışı ilə. Bu texnika əgər cəbhədə əskərlərin ixtiyarında olsaydı, bəlkə də vəziyyət ordumuzun xeyrinə olardı. Amma tapşırıq ayrıdır. Onlar hakimiyyət uğrunda mübarizə aparırlar. Qarabağ uğrunda yox. İki gün sonra Laçın işğal ediləcək. Müdafiə naziri Rəhim Qaziyev cəbhədən Bakıya öz əskərin ardınca gəlib. Əziz qardaşlar, mənim sərhəddən əskərlərim çıxıb gəlir. Mən onu nə ilə və kimlə qoruyum? Sonra gün mənim buradakı işçilərim 9 tank, 11 BMW, 1 şirka götürüblər. Dadaş Rızayev, mənim mavinim. Kim veribdi? İndiyə kimi o tanklar harada gizlənibdir? Mən bir tankdan ötürü canımı verirəm. Uşaqlar orada müdafiə olunsun. Ondan sonra cəbhənin bəzi qüvvələri zavodda təmir olunan gedib hərbi texnikanı götürüblər. Hansı ki orada cəmaat otsuz üçün də gözləyir. Əmirallardan, Muğanlıdan dəstələr çıxıb gəlibdir bura. Laçından çıxıb gəlibdir bura. Bizim torpağımız oradadır. Qeyrət meydanı oradadır. Mən nə səhər saxlayım onu? Nə səhər saxlayım onu? Mənim büyünləri, əli dəstəli, qeyrəti, namusu olan oğlanlarım çıxsın qırağa. Mənə qüvvə lazımdır, qüvvə. Burada silah lazımdır. Burada silah lazımdır canım. Mənim orada qüvvələrim çatmır. Büyünləri mən 3.000, 4.000, 5.000 adam yığa bilərəm. Onlar orada olmalıydı. Mənim bütün planlarım bozuldu. Bu çıxışdan düz 2 gün sonra Laçın işğal edildi. Bəli, bugün Qara Güruh demagogiyasına görə AXC hakimiyyətə rəsmə 1992-ci ilin iyun ayında gəlib. Amma bu yalnız formallıqdır. Əslində, xalq cəbhəsi müsavat tandemi 1992-ci il mart ayın 6-sında Mütəllibov istifaya göndərəndən sonra hakimiyyətə rəsmən nəzarət edirdi. Ali Sovetin sədri Yaqub Məmmədov olsa da, ölkədə daxili vəziyyətə total nəzarət bu cütlüyün əlində idi. Yaqub Məmmədovun da hakimiyyətdə ona görə qalmasına razılaşmışdılar ki, ölkədə yaratıqları xaos və dərəbəyliyi nəticələrinə görə məsuliyyəti onun boynuna atmaq istəsinlər sonda. Ordu yaradılması ideyasına Mütəllibov hakimiyyətinin həvəssiz yanaşması rəsmi silahlı qüvvələrin formalaşmasını ləngidirdi. Əvəzində isə hakimiyyətə zorla gələcək qüvvələrin özünü müdafiə batalyonları təşkil etməsi sürətlənirdi. Artıq cəbhədə də ikitirəlik yaranmaqda idi. Dövlətin rəsmən yaratdığı, lap elə könülsüz olsa da hər halda yaratdığı ordu Müdafiə Nazirliyi güruh ruporlarının vasitəsilə gözdən salınırdı. Milli ordu, qıllı ordu ayaması məhz qara güruh ruporlara məxsus idi. Şuşa və Laçın, sonra Kəlbəcər məhz qeyri-peşəkarlığın, bəsit siyasi beyinlərin qurbanı olmuşdu. Kiçik elmi işçilər, uğursuz yarımçıq alimlər, fəhləliyi, adi zəhmət adamı olmaq şərəfini özünə ar bilənlər daha böyük mənsəb ardınca qolu zorluq hesabına hakimiyyətə gəldilər və torpağa, xalqa, can fədaili etməyə qadir insanlarımızın ruhunu qırdılar. Baxın bu kadrlara. Fərqi yoxdur bu kadrlar harada çəkilib. Amma bu kadrlar bugün Azərbaycanın əfsanəvi qələbəsini burunlayan o zamanki dərəbəylərinin iqtidarı dövrünü əks etdirir. Baxın bu əskərlərə. Aralarında tanıdıqlarım da var. Bu insanlar vətənə sevgilərinin, Qarabağa məhəbbətlərinin qurbanı olurlar. Bu gənclər ailə başkomandana avtomatla əskərin necə davranmalı olduğu barədə mühazirə oxuyur. Ayağa! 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 Ayağa!
Ben ona emir verebilirim. Şey, neden kanımız varsa her bir mesele lazım. Neden yöresem ben? Ben ona emir verebilirim. At gazeteler ele ama. Çağırsalar gider. Her yerde kaldırdı. Ha? Yok, üstüne tak. Üstüne tak. Üstüne tak. Ha? Üstüne tak. Maşını niye çıkıp gelir buradan? Dalmada bir tane hamak kural koydu. Belime mindir burada. Bak ki, grad maşını benim kabağımdan da keçti. Dalmada bir tane kural koydu. Kural bir tane vayını doğru. Şimdi sen orada pozisyonu kurup yeni ver aşağı. Ben burada buraya yine kim bu kaçış çıkacak? Bu aşağı niye kaçış çıkacak? Yoktur. Burada. He, onda çıkış gelir. Yoktur. Ve sen o grad dağıncana az kala vurmuş değil mi? Bizde kırmış da. Bizde vurmuş. O grad değil abi. 700 onu böyle batalyonlu. Vaçı. Rızaev'in köyüne, o da Zavur Rızaev'in köyüne. Siz komandirsiniz? Beli, ben komandirim burada. Komandirlerimi kabağda değil. Bence Baba Kişev İslam. Baba Kişev İslam sizsiniz? Baba Kişev İslam benim. Kabağda kuvvemiz var. Bizim kabağda hamısı kuvve, özdeki postlardan da çıkmıyorlar hamısı kabağda. Sadece sür gedek kabağa. Tabii ki otur size. Bana bak, maşın gelse... Burada ne dayanmışık? Gedek kömeğe de, burada ne durmuşuk? O zil gelse. Zil gelse, onu götür gel kabağa. Sonra beni görürsün. Raf müəllim. Raf müəllim. Bu tank BMP qabaqda pozisiya tuta bilər. Niyə tutur? Kambir gözünü. Qabağa getmədi. Başı qalışı fəmsal verə. Buraya Türkiye'nin al verin, mizra para satır, koza para satır, gava para satır, dana para satır, yanına eşek kalmadı derelerde para da sattılar yanına, bəsdir da. Bu halkın da Ermeniye kırdırmayın, bəsdir. Çağır gelsin, otursun burada. Kardeş veriye fırak koy çalsın benim hak sözümü desin beyler. 711. Batalyonun 3. rotasından. Sıravyasker kahramanı. Benim sözüm odur ki 7 aydır 8 aydır biz Qosazı qanlar bahasını almışıq. Gül kimi de koruyurduk. Evvela hücum oldu onun karşısını kişi kimi de alırdı. Neye göre biz oraya bir gül atmamış çıkmışıq. Çünkü aşağıdan deyirler. Yaxşı biz gelmişik. Kəlbəcər daha ne adam? Elçi bey bilmirdi ki. Devletdə müharibə gelir. Mən adam gördüm Kəlbəcərin özündə, vertolyot plaşatkasında, meydanda. Hansı leytinant, familiyası yadımdan çıxıb, hansı ki deyir, yaralı uşaqları, dünən mən bu uşaqları Bakıda vertolyota mindirib göndərmişəm buraya. İndi də həmən uşaqları yaralı vəziyyətdə yüklüyürəm vertolyota. Gedirlər geri Bakıya. Həmən uşaqların birinə mən bağışlayayım, uşaqlardan başqaları vertolyotla gəlir, söhbət edirəm. Siz haradan gəlirsiniz? Deyir, məni dünən evdən tutub, boğazımdan tutub. Gətirirlər buraya. Gətirirlər ki, müharibəyə gedirsən. Sonra da avtomatı çıxardır, verir mənə. Deyir, bəlkə siz bilərsiniz, bu avtomat nə cür sökülür, nə cür yığılır. Bir də ki, tək-tək avtomat nə cür atır. Bir dəfə deyir, çəkir sana zatvorunu Ramanı. Bırakandan sonra, bir vüsrel eləyəndən sonra təzdən bir də çəkilir, yoxsa yox. Elçi bəy bunu bilmirdi ki, devlətdə müharibə gedir. Bu uşaqları yığmaq lazımdır bir ay bundan əvvəl. Bu uşaqları öyrətmə lazımdır ancaq avtomat atmağı, granat atmağı, ya o qumbara atandan öyrətmək lazımdır, nə cür atmaq lazımdır. Onu bilmirdilər, devlətdə bilmirlər onu. Ki, cəmatın uşağını götürürlər, bir həftə təlim keçsinlər, bircə həftə örgətsinlər ki, bu uşaq mərmi gəlib düşəndə neynəməlidir. Bax, mən bunu gözləyirəm bizim tarixçilərdən. Budur bizim tarix. Tarixin klasik formatda saxlanması daha o səmərəni vermir. Audio-vizual tarix yaradılmalıdır. Məxəz və mənbələrə o dövrün kadrlarını, səs yazılarını əlavə etmək lazımdır. Milli Elmlər Akademiyası tarix institutunun şöbələrini ləğv etmək yox, yeni şöbə yaratmaq haqqında düşünməlidir. Özü də siyasi partiyaların fəaliyyətini öyrənmək məqsədi ilə yox. Nə fəaliyyətini öyrənəcəyi yox partiyaların? Kimə lazımdır dəftərxana boşboğazlığı? Bugün Azərbaycan ordusunun tarixi qələbəsini çeynə tüpür edən Ali Başkomandanın təkcə Ermənistanla yox,
Bir iki dövlət istisna olmaqla az qala bütün dünya ilə vuruşaraq tarix boyu uğradığımız bütün məğlubiyyətlərin hayfını almasını, ona qısqanan qüvvələrin kim olduğunu, nəyə qadir olduğunu onları yadına salmaq lazımdır. Baxın, bu mərd, fədakar, səmimiyyətlə, vətənə sevgi ilə vuruşan uşaqlara, axı onları bugünə necə salmaq olardı? Baxın onlara, onların fədakarlıqlarının miqyasına. Onların bircə çatışmazlığı var. O da ali rəhbərlik, hərbi rəhbərlik, inanılan, etimad göstərilən hərbi rəhbərlik. Heç kim işləmir. Biz texnikaları salamat verdik. İndi bizə gəlib texnika vermirlər ki, biz qabaq kimi vuruşaq. Gəlib deyirlər, get köynə texnikanı götür. Elə öz texnikamızı versinlər, öz texnikamızı. Bir də Erməndən aldığımız texnikanı versinlər, hepsi yox. Erməndən aldığımız texnikanı versinlər. Bir dənə Allah taldan arz edirəm ki, bizim o pravit etsalara, bizim o pravit etsalara onlara insaf versin ki, bizi oynatmasınlar. Pastayanını, bax buranın ucu, üçüncü səfərdir burada da deyirlər. Alıb vermişik. Üçüncü səfər alıb vermişik. Gerenboy batalyonu olub, tərtərlə bir yerdə. Almışıq, yenə də həmən torpaqları biz düşəndən sonra veriblər. Düyənlərim hələ bir dənə erməni də gəlib, özü gəlib silah azalı verir ki, mən sizə təslim olunur. Burada? Hə, burada gəldi bizə, burada təhvil verdi ki, silah azalı ki, elə şey olub, ermənin özü? Bəli, ermənin özü, biri gətirir silah azalı təhvil verir. Apardılar tərtərə, tərtərdədir. Bizə yalnız texnika, ayrı şey istəmir, bizə texnika versinlər. Biz öz işimizi bir istəyir, tramba yox, istəyir, marketi yox, hala para lazımdır ki, ispaketi yox, Yerevana getmirlər. Yerevan ne əsas adı onun? İndi burası da Ermənilərə Yerevan qoyur. Burası artıq Kəlbəcərdir. İndi İlham Əliyevi üzündə üz varcasına utanmadan təftiş edənlərin rüsvayçılıqla qoyub çıxdıqları 1993-cü ilin Kəlbəcəri. Məni heç kim ilin günü bu vaxtında Mirşahi niyə belə eləyir deyə qınamağa cürət belə etməsin. Mən bu kadrları göstərməsəm, vicdanımı itirmiş olaram. Təkrar edirəm. Gözləyirdim ki, bu məğlubiyyətin müəlliflərindən sağ qalanlar, vicdanı qalanlar Azərbaycan Əli Başkomandanına müraciət eləyər, məktub yazar ki, bizi buraxın, gedib diz çökə o torpaqlarda. Orada həlak olan dağlarda, dolaylarda perik düşən, qırılıb batan dinc insanlarımızın ruhundan üzr istəyək. Bizi bağışlamalarını xahiş eləyək. Amma təəssüf, əfsus, səd əfsus. Neçə vaxtı gözləyirəm. Əbülfəz Elçi bəy bəlkə də edərdi. Yəqin edərdi. Hayf ki, sağ deyil. Amma o zaman Milli Məclisin sədri olmuş İsa Qəmbər, baş nazir olmuş Pəna Hüseyin, müdafiə naziri olmuş Rəhim Qaziyev, dövlət katib olmuş Əli Kərimli ki, sağdır. Baxın, bu kadrlarda görülən insanların heç biri günahkar deyil. Mayın 9-dən biz Kəlbəcərə keçmişik, bir dəfə geri çəkilməmişik. Möcüzədir. Necə onu bizi çatdılar, qardaş? Biz necə bizim 7 ay zəhmətimiz hara getdi? 52 saldasına 20-ci qalıb. Mən kimsə vuruşuram. Azərbaycanda rəhbərlik yoxdur. Məsəl üçün, konkret bir məsələni həll eləməyə elə bir səlahiyyətli adam yoxdur. Hərə özü üçün çalışır. Müharibə dövründə komandvet eləməlidir, Respublikanı idarə eləməlidir, müdafiə naziri və Ali Başkomandan. Bugün Azərbaycan Respublikasında nə Ali Başkomandan, nə müdafiə naziri heç bir iş etmək iqtidarında deyil. Çünki müəyyən nazirlikdə bilavasitə Respublika üstündə hökmranlıq eləsin. Odur ki, odur. Ordu bugün əyan varsa, Respublikada bu ordu yaranıbsa, demək bu orduya daxilin işlər nazirliyi də, dövlət təhlükəsizlik komitəsi. Dəvli qalqotçu damız tanıdır. Və başqa bütün nazirliklər də ona tabi olub, onun sərəncamı yerinə yetinməlidirlər. Hərə özü üçün bir ordu yaradıb, bir döyüşə getmək düzgündür. Azərbaycan Respublikasında biz görmüşdük, Nikolaydan Ağızbəri iki partiya olur da Zoxbaşı, qarşılıqlı vuruşaq. Tarixdən oxumuşuq bura. 20 dənə, 60 dənə partiya yaranıb. Hamısı da bir-birinə zidd. Hamısı vəzifə davası aparmış. Zəhmət çəksin İstiqlal Partiyası, Müsavat Partiyası. Birlik yoxdur, qardaş. Zəhmət çəksin Birlik Partiyası. Hər hansı bir partiya gəlsin, görsün Kəlbəcər nə günə düşür. Xocalını kim satdı? Bakını kim satdı? Şuşanı kim satdı? Arkadaş, niyə açılmır? Bu sirlərin biri açılmırsa əgər. Kəlbəcər niyə qırılmalıdır? Nə qədər heyvanın qalıb? Varda mı? Varda heç əvimizi tərpətməmişik. Heyvanımızı tərpətməmişik. Çox qalıb. Çoxdur. Elə hərənin 10, 15, 20 hamısı qaldı.
Niye yapar mısınız? Bu hayvanları niye yapar mısınız? Hiç olmazsa hayvanları yaparım da. Çıkarım da. Yapar ha? Güçet mi ne? Arık da arık arık. Ezat mı olur? Olur değil. Sen adın familyan nerede? Benim adım Elamdardı. Familyam da Emre Sulanov. He, kim zatı? Özümden müellimem. Kim zatı? Özümden böyle şeyden marif de. Ermeniler rasyonan değil. Satılmayıp sen gelirik. Telgrama vururuk ki bize kömek gelsin. Yeğler gelir. Kırzı teyare gelir gel. Kocalı kırgının isteydiler bizi kırsınlar. Bugün bizdə ləyaqətli informasiya depisti var. Cəsarətsiz, qorxaq, sosial şəbəkələrin, sosial şəbədələrin hədəfi olmaqdan çəkinən geniş bir dişsizlər təbəqəsi, əfələr ordusu var. Onlar şəbəkə yaltaqlarıdır, qara güruh yaltaqlarıdır. Onlar sosial şəbəkələrdə təhdidə məruz qalmaqdan qorxan ağciyərlərdir. Şuşanın, Laçının məğlub edilməsinə və ya qoruna, müdafiə oluna bilməməsinə, bəlkə də hansısa qatda çox zəif də olsa bəraətə cəhd etmək olar. Amma bugün o məğlubiyyəti etiraf etməmək, əksinə qazanılmış bütün dünyanın etiraf etdiyi qələbəmizin, müzəffər qalibin üzərinə sırtıqcasına getmək artıq həya və abır anlayışının müzakirə predmeti olmaqdan çıxır. Baxın, bu Şuşalılardır. 1992-ci il may. Onlar AXC müsavat tandeminin üzərinə gedir. Niyə gedir? Necə gedir? Baxın, rəhmətli Elçi bəy prezidentliyə namizətdir. O, seçicilərlə görüşə gəlib. Seçicilərin ona, onun da seçicilərə baxışlarına nəzər yetirir. Onlar Şuşanın süqutunda məhz AXC müsavat tandemini günahlandırırlar. Əbülfəz bəy, mən hesab edirəm ki, bu yeni növbəti Şuşalılar üçün şəxsən sizin hakimiyyət üçün, başqa hakimiyyətlər üçün siyasi oyunbazlıqdır. Mən bunu bundan başqa-başqa cür qiymətləndirə bilmirəm və ağlıma sığışdıra bilmirəm ki, hansı dövlət başında əyləşən və Qarabağdan, Ermənistan sərhədlərindən, habelə başqa sahələrdən gəlmiş köçkünlərin yerləşdirilməsi haqqında Azərbaycan Respublikası Müdafiə Komitəsinin qərarını prezidentin səlahiyyətini həyata keçirən İsa Qəmbərov yoldaş imzalanmış və efir vasitəsilə bizi bu gün şala salmışdır. Şuşa qaydana qədər mən belə sevilirəm ki, mənim Bakıda yaşamağa mənəvi də başqa istənilən haqqım var və Bakıdan heç ara gedəsi də öyrəm. Bir dənə bir şəhər vermişik, mən belə sevilirəm ki, Bakıda, Yüzyıl Samandakı o iş binanın ətrafında özümüzü müdafiə eləməyə qüvvəmiz var və Azərbaycanın ordusunu da görmüşük, həmin ordunun qabağında durmağa gücümüz çatar. Bunun iki, məsələn üçüncü tərəf ondan ibarətdir ki, üçüncü məsələ ondan ibarətdir ki, üçüncüsü, əgər ikincisinin də ötəsindən gələ bilməsək, üçüncüsü ondan ibarətdir ki, mən bunu məsuliyyətən deyirəm, izmanın xeyr hissəsinin adından deyirəm. Çünki fikirləri bilirəm, indi etiraz edənlər deyirlər. Üçüncüsü odur ki, bu iki məsələ, gəlməsə üçüncü məsələ kimi dünyanın istənilən dövləti, Ermənistan da daxil olmaq şərtinə, hansında maaş siyasi sığınacağı təmin edə bilirsinizsə, mənə ailəmən ona köçürməyimi təmin edəcək. Bu məsələ, üç dənə məsələni, mən belə səbəlirəm ki, şəxsən mən arzu edərdim ki, bu üç sualın hansısa həll olana qədər mən bu sualından çıxmayayım. Şəxsən özüm mən danışıram. Bir dəyək, səşimlər ciddi olmalıdır, Ermənistana köçürün gedək yox, hamımız ağlanırız da, hamımız sizlə ölməyə ağlanırız. İndi deyilədə, səbirli olun, hələ indi bir deyilə. Açı Sovetin nümayəndəsi sizin mənzil məsələsi ilə dair Sıraz Əqdin bəy, arayış vermək istəyir, yazılır. Əbülfəz müəllim, mən sözüm sizə deyim. Mən əvvəldən axıra Şuşada olan adamam, müharibə bu vəziyyətin başdan günündən bu günə qədər Şuşada olan adamam, Stepanakertdə olmuşam 3 il, oradan da sonra Şuşada olmuşam. Mənə bir şey çox interesini yanır.
Yanvar hadisəsindən məsələ qalxızdınız, 20 cürə komissiya təşkil etdiniz. Axırda da iclasda deputat yoldaşlarınız biri durdu, biri müqəssir elədi, biri durdu, biri müqəssir elədi. Axırda da prezidentə qədər qalxdılar. Demək, burada hamısı vəzifə güdmək, vəzifə dalına düşmək, xalqı uçurma vermək. Gəldi bir nəfər müdafiə naziri. Başladı ki, mən burada daş altın köçürəcəm. İşli mənim özüm də orada iştirak elədim. Mənim yanımda da hamı satıldı, oldu. 44 nəfər balistadan keçdi, hamı sarxadan vurulmuş. Niyə gözünüzü yumursunuz? Siz yadınız əlilsin ki, soğudum. Hökumət evinin qabağında siz çıxış elədiniz, arxadan da mən elədim, necə bir şuşalı. Mənim sizə çox inanım vardı. Amma hamısı etdi. Nə qədər ölüm olar, nə qədər itim olar bunun haqqında bir nəfər adamı siz bugünə qədər müqəssir etməmişsiniz. Hələ bir dəfə sizin o deputat yığıncağında bir nəfəri durub deməmişsiniz ki, bu müqəssir idi, biz bunu müqəssir etdik. Hələ belə şey bu cəmaat eşitmir. İkinci, biz Azərbaycanlıyıq. Bizdə Azərbaycan qanı olmaq lazımdır. Elə hesab edin ki, Bakı cəmaat inciməz sizdə. Sizin hamınızla razı qalar. Elə bilin ki, tikinti müəssisəsi o binanı 3 ay sonra tikir. 3 ay tikə bilməyib. Bu cəmaat orada 3 ay oğru yerdə qonaqdır. Gəlib orada deməklə ki, əmr verməklə bu cəmaatın hamısını ayağa qalxızmaqla ki, əgər köşməsə, prokuraturaya tapşırılsın, milis sisteminə tapşırılsın, biri də dursun televizyada desin ki, 6 adam özüm güllələmişəm, biz onda bildik ki, sizdə qanun da yoxdur. Konstitusiya da yoxdur, hüquq da yoxdur, istədiyiniz yerində güllələyirsiniz, istədiyinizə də nə lazım dedirsiniz. Olmaz belə. Bilirsiniz, mən bu kadrları nə üçün göstərirəm və niyə tələb edirəm ki, əlində evlə materialı olanlar da gizlətməsin? Ona görə yox ki, bu qüvvələrin hər hansı siyasi çəkisi var və ya nə vaxtsa hakimiyyəti gələ bilməyə şansı. Yox, əlbəttə. Onların nəinki bugün, 5 il, 10 il, heç 100 il sonra da hakimiyyəti gəlmə ehtimalları yoxdur. Bir az əvvəl sizə ağıllı kənddən, ağıllı şəhərdən danışdıq. Bu bizim smart gələcəyimizin hələ əlifbasıdır. Bu cür ali təfəkkürə malik insanlar, onların daha ultra ağıllı övladları qara güruhun fayton düşüncəsini əsla qəbul etməyəcək. Onların primitivizm nümunələrini anlamayacaqlar. Mənim istədiyim başqadır. Sadəcə olaraq bu qüvvələri cəmiyyətin tanıması. Onların Azərbaycan dövlətinə həmişə zərər vurduğunu bilmələri. Onlar öz rüsvayçı keçmişlərin unudulduğunu heç vaxt düşünməməlidir. Onlar səmimi bir tövbədən keçməlidirlər. Törətdikləri bütün əməllərə görə ümum xalq əffinə üst tutmalıdırlar. Ölkənin birinci döyüşçüsü Əliyev başda olmaqla Azərbaycan döyüşçülərinin xalqın huzurunda təmiz, məsum ruhla dayanmalıdırlar. Ən azı minnətdarlıq etməlidirlər ki, dövlət bu boyda cinayətlərdən, günahlardan sonra da onların siyasi fəaliyyətinə qadağa qoymayıb. 1992-93-cü il Əliyev iqtidarına qədərki dövrdə hakimiyyətdə olmuş şəxslər rəmzi olaraq Azərbaycan əsgərinin bugünkü ayağını, bugünkü çəkməsini öpməlidirlər. Bu ayaqların yerinə. Siz bunları seçdiniz, hamı ayaq elədi, hamı ayaq. Ha, tapdalama bax. Buna bax ha. Hələ heç nə deyil, bundan pis çıxır. Bu da şişir. Bədəni, bədəni, bundan pis çıxır, bədəni. Ha, nə kəlbəcərlər, kəlbəcərdə vuruşanlar. Hani deyirəm, alıcı cavadır ona, onlar belə yıxılıb yatırlar orada, burada. Bax, buna görə deyirəm ki, tarix gizlətmək olmaz. Tarix ən dəqiq elmdir. Onunla manipulyasiya etmək olmaz. Ona görə media cəsarətli olmalıdır. Sosial medianın ciddi səsini təşkil etməkdə olan başı pozuq dəstələrin yaydığı tərbiyəsizliklərin qarşısına qanunla çıxılmalıdır. Yeni media mühiti göstərir ki, köhnə qanunlar nimdaşlaşıb. Yeni qanuna ehtiyac var. Sərt, güzəşsiz, prinsipial. Və bütün bu məsələlər ətrafında Azərbaycan Respublikası Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd müəllim İsmayılovla danışacaq. Əhməd müəllim, biz əvvəla istərdim ki, söhbətimizi biraz əvvəldən başlayaq. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu nə üçün ləğv edildi və ya daha doğrusu Medianın İnkişafı Agentliyinin yaradılmasının səbəbi, zərurəti nədən irəli gəldi? Nə var bu agentlikdə
ki orada yok idi veyahut orada ne var idi ki burada olmayacak. Azərbaycan Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu adından da görsəndiyi kimi təşkilatı hüquqi forması fondudur. Bu təşkilatı hüquqi forma yalnız bu qurumun media subyektlərinin hər hansı bir layihələrinə maliyyə dəstəyi göstərilməsini nəzərdə tuturdu və keçən fəaliyyətimizdə biz yalnız bu məhdud çərçivədə nizamnaməsindən uyğun olaraq fəaliyyət göstərdik və təhlillər aparmağa başladıq. Təhlillərimiz göstərdi ki, hamımızın da hiss etdiyi kimi istəyir medianın, istəyir cəmiyyətin hamımızın hiss etdiyi kimi bu sahədə islahatların aparılması zərurəti mövcud idi və bu islahatların aparılması üçün də struktura bilməyən bir strukturun formalaşması zərurəti görsənməyə başladı. Çünki əgər bu islahatların bir səhətdə keçirilməsi üçün müvafiq normativ hüquqi bazanın formalaşdırılması, istərsə də medianın bütün subyektləri ilə işin təşkili üçün yeni bir yanaşmanı ortaya qoymağı biz hiss etdik. Və bu yanaşma hiss olundu ki, təşkilatı hüquqi formanın dəyişilməsindən başlanmalı idi və belə bir dəyişikliklərlə bağlı biz çıxış etdik. Çünki bu yalnız maliyyə dəstəyinin göstərilməsi media subyektlərinə bu ümumiyyətlə inkişafa heç də daimi olaraq müsbət öz dinamikasını göstərməyə imkan vermirdi. Və bütün bu göstərilən nəzərə alaraq Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikasında medianın mediada islahatla, media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərmanı oldu və bu fərmana əsasən artıq təşkilatı hüquq, yeni bir təşkilatı hüquq formada yəni publik hüquq şəxsi olaraq medianın inkişaf agentliyi yaradıldı və medianın inkişaf agentliyinin hazır ki fərmanla təsdiq olunmuş nizamnaməsinə biz nəzər salsaq görəcəyik ki artıq media agentliyinin fəaliyyət dairəsi media subyektlərinə təkcə maliyyə dəstəyinin göstərilməsi kimi hansısa bir layihələrə dəstək göstərilməsi deyil, ümumiyyətlə bütün media sahəsində islahatların aparılması və ümumi inkişafa nail olması, peşəkar jurnalistikanın inkişaf etdirilməsi, məsuliyyətli jurnalistikanın inkişaf etdirilməsi, ümumiyyətlə jurnalistlərin özlərinin peşə və ixtisasının artırılması üzrə tədbirlərin görülməsi, media subyektlərinə konsultativ köməkliyin göstərilməsi, eyni zamanda təşkilati, texniki, metodiki dəstəyin göstərilməsi kimi funksiyaları əhatə etmiş oldu. Çox belə populyar yanaşma tərzi var. Azad mətbuat, mətbuat azadlığı, mətbuat azadlığı. Amma mətbuatın iqtisadi müstəqilliyi anlayışı bir növ elə belə arxa plana keçib. Media subyektlərinin iqtisadi müstəqilliyinin gücləndirməsi istiqamətində görməsini nəzərdə tutduğunuz hansı işlər var və biz nəhayət o xoşbəxt günə gəlib çatacağıqmı ki, media rahat biznes fəaliyyətinin bir növü kimi fəaliyyət göstərsin? Sözsüz ki, keçən fəaliyyətimiz dövründə də biz təhlillər aparmışdıq və təhlillərin nəticəsi bunu göstərirdi ki, hazırda fəaliyyət göstərən media subyektləri heç də özlərini biznes tuturlar kimi görmürlər təəssüf olsun ki və məsələn, iqtisadi tərəfi yalnız onların belə deyək ki, media sahəsində yaradıcılığına sərf olunan maliyyə və ümumiyyətlə əməkların verilməsi kimi bir yanaşma ortaya qoyurlar və nəzər salsaq, bu istəyir çap mediasının daha çox bir özünü verdi. Media subyektlərinin özlərinin biznes strukturu kimi görməməsi və ümumiyyətlə bu sahədən gəlir götürmək məqsəd daşımaması kimi bir belə fikirlər formalaşdı və ona görə də biz düşünürük ki, hazırda biz bu media subyektlərinə sırf işləməliyik və onların bir biznes modelə keçidindən köməklik göstərməliyik. Biz onlar istəsinlər də bilir bunu. Bəli, istək var artıq. Artıq media özü bunu duymağa başlayıb, bizim görüşlərimizdə istəyir baş redaktorlarla, istəyir jurnalistlərlə görüşdə, onların hər birisi bununla bağlı öz fikirlərini və narahatlıqlarını ifadə edirlər və artıq bundan bağlı fikir mübadilələrimiz gedir və onlar tərəfindən də müəyyən təkliflər sürülməkdədir. Bu yanaşma bundan ibarətdir ki, heç də yaradıcı heyət, heç də fəaliyyətləri dövründə yaxşı biznes idarəçisi deyirlər. Heç də həmişə bu belə olmur və ona görə də yanaşma paralel olmalıdır. Yəni, redaksiya yaradıcı heyətdir. Yaradıcı heyətin fəaliyyətini təmin edən bir biznes model olmalıdır. Bizim düşüncəmizə görə bu biznes model keçid məqsədi ilə Media İnkişaf Agentliyi həmin media subyektlərində keyfiyyətli idarəçilik sistemin yaradılmasına köməklik göstərə bilər. Bu, istəyir xaricdən, istəyir özümüzün daxildən biznes üzrə mütəxəssislərimizin dəvət olunması, onların biznes fəaliyyətində təhlillərin aparılıb, onlar üçün bir biznes layihələrin hazırlanmasına köməklik kimi bir layihələr də ola bilər. Və eyni zamanda biz düşünürük ki, onların bir biznes modelə keçidinə qədər ki dövrdə onlara bir media inkişafı agentliyi dəstək göstərə bilər. Bu, texniki dəstək ola bilər, bu, konsultativ dəstək ola bilər, metodiki dəstək ola bilər və ən sonda, əgər uğurlu bir
inkişaf yönlü bir biznes layihə olarsa, bir maliyyə dəstəyin göstərilməsindən də biz söhbət edə bilərik. Biz artıq belə deyə bilərikmi ki, kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun öyrətdiyi, vərdiş elətdirdiyi adət və ənənələr sıradan çıxacaq, Medianın İnkişafı Agentliyi yeni texnologiyalar tətbiq edəcək. Məsələn, dəstək fondu pul verərdi bir vaxtlar. Mən onun adına həmişə belə deyirdim ki, humanitar yardım kimi. Bu qurum, agentlik pul verəcəkmi? Verəcəksə necə verəcək, verməyəcək, hansı məqsədlə verməyəcək? Cənab Prezident tərəfindən təsdiq olunmuş nizamnaməyə biz əgər nəzər salsaq, görəcəyik ki, həmin nizamnamədə nəzər tutulmuş funksiyaların qruplaşmasını aparsaq özümüz, görəcəyik ki, bu qruplaşmalar əsas dörd istiqaməti əhatə edəcəkdir. Bu, birinci olaraq metodiki dəstək funksiyasıdır. Mən icazə verirsiniz, bunu bir daha ətraflı danışardım. Metodiki dəstək funksiyasını danışarsam biz, media subyektlərində çalışan jurnalistlərin və yaxud da jurnalist olmayan bizim həmkarlarımızın peşə və ixtisasının artırılmasına köməkliyin göstərilməsi, bu istəyir xaricdən mütəxəssislərin dəvət olunması, istəyir yerli mütəxəssislərimizin birlikdə həyata keçirəcəyi təlim, seminarlar və texniklər şəklində həyata keçiriləcəkdir. Bildiyiniz kimi, əslində media subyektlərinin özlərinin əməkdaşları olan jurnalistləri və yaxud da qeyri-jurnalist olan əməkdaşlarının özünün peşə və ixtisasının artırılması özü böyük bir əslində maliyyə yüküdür. Media İnkişaf Agentliyi bu yükü media subyektlərdən götürüb onlara bu istiqamətdə yardım göstərə bilər. İkinci bir bizim funksiyamızı nəzərə salsaq, bu texniki təşkilatı texniki dəstək funksiyasıdır. Bu, ümumi seminarların, treninglərin həyata keçirilməsi və media platformalarının formalaşdırılması və mediada olan proseslərin izlənilməsi, müzakirəsi məqsədi ilə media subyektlərinin hamının bir yerdə iştirak etdiyi bir tədbirlərinin təşkili ola bilər. Üçüncü bir funksiyamız bizim konsultativ bir funksiyadır. Bu, normativ hüquq bazanın araşdırılması, qanunvericiliklər, dəyişikliklərin olunması və eyni zamanda media subyektlərinin özlərinə hüquqi yardımların göstərilməsi, onlara qanunvericiliyin tələblərinin izah olunması kimi bir funksiyadır. Yalnız dördüncü bir funksiyamız bir maliyyə funksiyası kimi nəzərdə tutmuşuq. Bu maliyyə funksiyası yalnız inkişaf yönümlü layihələrə dəstək göstərilməsini nəzərdə tutan bir funksiyadır. Yəni, əgər biz Media İnkişaf Agentliyi bu media subyektlərinin fəaliyyətini dəstəkləyiriksə, maliyyə dəstəyi göstərirsə, biz bilməliyik bu nə üçün göstərilir və məqsəd nədən ibarətdir və inkişafın kriteriyaları müəyyən olmalıdır. Yəni, media subyekti özü bildirməlidir ki, bizdən aldığı maliyyə dəstəyi yaxın və yaxud da yaxın gələcəkdə hansı keyfiyyət və kəmiyyət göstəriciləri baxımından inkişafa nail olacaqdır. Yalnız bu qiymətləndirdikdən sonra, biznes model olaraq qiymətləndirdikdən sonra ona belə bir maliyyə dəstəyini göstərilə bilər. Amma ümumiyyətə qeyd etmək lazımdır ki, Media İnkişafı Agentliyinin maliyyə dəstəyi göstərmək birbaşa bir funksiyası deyildir. Bu yardımcı bir funksiyadır, hansı ki, media subyektlərinin iqtisadi müstəqillikdən nail olması dövründə bu dəstəyi biz göstərə bilərik. Amma eyni zamanda hansı bir formada bu maliyyə dəstəkləri olacaq yəqin ki? Maliyyə dəstəkləri olacaq, yəni dediyimiz kimi, amma bu maliyyə dəstəkləri əvvəlkilərindən köklündən fərqlənəcəkdir. Bizim əvvəlki fond olaraq göstərilmiş maliyyə dəstəyini nəzərə alsaq, biz hansısa bir layihələrə, xüsusilə də əsasən bu həyata keçirilmişdir çap mediasında və bu çap mediasında olan layihələrə dəstək verilməsi və layihələrin qəzetlərə çap olunması kimi istiqamət idi. Lakin bizim indiki danışmamız tamamilə fərqlənəcək və biz düşünürük ki, biz yeni bir qaydalarda, yeni bir təlimatlarda yalnız yanaşmamız ümumilikdə nəinki çap mediasının, onlayn medianın, audiovizual medianın inkişafı perspektivləri baxımından və inkişaf kriteriyalarına uyğun olaraq təqdim etdikləri biznes layihəsinin qiymətləndirilməsi nəticəsində olacaqdır. Siz özünüz nə ilə qazanacaqsınız? Mənfəət məsələsi var orada. Nizamnaməyə biz əgər nəzər salsaq görəcəyik ki, Media İnkişaf Agentliyinin büdcəsi həm dövlət büdcəsindən ayırmalar və eyni zamanda bizim özümüzün fəaliyyətimizdən həyata keçirilən, bəli. Bu heç də qiymətləndirilməli deyil ki, biz media subyekti olaraq media bazarına daxil oluruq. Xeyr, Media İnkişaf Agentliyinin bir media subyekti olmaq kimi bir funksiyası nizamnamədə nəzərdə tutulmayıb və ümumiyyətlə bu maraq toxuşması kimi hesab oluna bilər. Bizim yox, yalnız başqa şey soruşuram tutaq ki, Əhməd müəllim. Mümkündürmü ki, bizim bu media subyektləri ilə Media İnkişafı Agentliyinin hansısa qarşılıqlı, faydalı əməkdaşlığı nəticəsində siz də qazanasınız, biz də qazanaq? Bunu soruşuram. Bəli, əslində biz infrastrukturun yaradılması, bu infrastrukturun formalaşdırılması, məsələn, audiovizual media sahəsində özünüz bilirsiniz ki, infrastrukturun formalaşdırılması
çox bahalı bir layihələrdir. Bu, hər bir media subyekti özü bunu həyata keçirməyə qalsa, bu, yaxın gələcəkdə rentabilli bir biznes proyekti çevrilə bilməz. Lakin bunu ümumilikdə media inkişaf agentliyi ilə birlikdə və yaxud da bizim tərəfimizdən böyük bir layihələr təqdim oluna bilər ki, həmin layihələrdən artıq bizim media subyektlərinin özləri də istifadə edərək, özlərinin keyfiyyətli, məzmun baxımından keyfiyyətli məlumatların cəmiyyətə çatdırılmasını təmin edə bilərlər və biz bu sahədə əməkdaşlıq nəticəsində ümumi bir biznes modellərdən istifadə edə bilərik. Media 2-3 şərgədən ibarətdir. Biri biz istehsalçılar, bir də ki, bizim tamaşaçılarımız, oxucularımız, dinləyicilərimiz olan istehlakçılar. Və təbii ki, medianın savadlılığı özü də ikili xarakter daşımalıdır. Həm biz savadımızı artırmalıyıq, peşəkarlığımızı artırmalıyıq və eyni zamanda bizimlə işləyən kontingent, media savadlılığı platforması barədə də istəyərdim fikirlərinizi alaq. Mən düşünürəm ki, bu istiqamətdə agentlik olaraq sizin nəzərdə tutduğunuz tədbirlər olmalıdır. Bəli, nizamnamamızda bizim qeyd olunmuş bir funksiyadır. Media savadlılığının artırılması, tədbirlərin görülməsi və media inkişaf agentliyi olaraq media savadlılığı dedikdə biz ümumiyyətlə cəmiyyətdə media münasibətlərin formalaşdırılması və inkişaf etdirilməsi üzrə tədbirlərin görülməsidir. Bu birbaşa cəmiyyətlə işlədikdə biz heç də cəmiyyət üçün hansısa bir trening seminarlarının həyata keçirilməsi kimi bir layihələr deyildir. Amma ümumilikdə özümüzün onlayn web səhifəmiz və yaxud da ki, sosial şəbəkələrdə olan hesablarımız vasitəsilə cəmiyyətdə dolğun, düzgün, obyektiv məlumatların alınması yolları və üsulları barədə cəmiyyətə müəyyən bir köməkliklərin göstərilməsini və üsullarını, həmin o obyektiv məlumatların əldə olunması üsullarını, bəyat dediyimiz fake news, bu tipli xəbərlərdən məlumatlı olmaq və yaxud da onların məlumatın fake news olub-olmamağını müəyyən etmək üsullarını göstərmək kimi bir düşüncələrimiz var. Eyni zamanda media savadlılığının artırılması çərçivəsində bir özünüz də qeyd etdiyiniz kimi burada iki tərəf var. Bir media tərəfi və cəmiyyət. Ümumiyyətlə biz media üçün də, medianın nümayəndələri üçün də seminarlar və treninglərin həyata keçirilməsini nəzərdə tuturuq. Bu ümumilikdə bizim bayaq qeyd etdiyimiz nizamnaməmizdə olan metodiki dəstək layihələri çərçivəsindədir. Yəni biz yaxın gələcəkdə mütəmadi və intensiv şəkildə jurnalistlərimizin və eyni zamanda media subyektlərinin çıxarsan, jurnalist olmayan digər personalın peşə və ixtisasının artırılmasını təmin edəcəyik. Və ümumilikdə bu bütün görülən tədbirlər düşünürük ki, Azərbaycanda media savadlılığı anlamını ehtiva edəcəkdir. Bütün bunlar hamısı nəzəriyyə olaraq kifayət qədər maraqlıdır, cəlb edicidir. Amma indi keçək əməliyyəyə. Nələr baş verməlidir ki, o görsün ki, mən dünənki yox, sırağa günkü yox, bugünkü artıq oxuyacağım, tamaşaçıyam, dinləyəcəyim. Yəni bu baxımdan onun savadlı olmasını özü necə hiss edəcək? Artıq media savadlılığının artırılması respublikamızda bizim ümumiyyətlə media məkanında dəqiq, qərəzsiz, obyektiv məlumatların çoxluğunun təmin olunması artdıqca biz bunu hiss edəcək. Biz bunu cəmiyyət də hiss edəcək, bunu dövlət də hiss edəcək, bunu media cəmiyyəsi özü də hiss edəcəkdir. Çünki belə olan halda artıq qeyri-obyektiv olan informasiyanın yayılması artıq öz effektivliyini itirəcəkdir. Yəni, media məkanı obyektiv məlumatlarla, məzmunlu məlumatlarla dolacaqdır və artıq bu təbii seçim üsulu ilə cəmiyyətimiz obyektiv, qərəzsiz informasiyanı yayan media subyektlərinə üst tutacaq və peşəkar jurnalistlərin yaydığı informasiyadan yaralanmış olacaqlar. Prezident sənədi imzaladı və Media İnkişafı Agentliyi Azərbaycanın mətbu və media mühitinə daxil oldu. Və yəqin ki, siz başladınız inventarlaşdırmağa. Nəyimiz var, nəyimiz yox, kimimiz var, kimimiz yox. Və qarşınızda kütləvi informasiya vasitələri haqqında qanun var. Artıq bütün dediklərimizdən və mənim də müşahidələrimdən belə anlaşılır ki, bu qanun dəyişilməlidir. Azərbaycan Respublikası media sahəsində islahatların dərinləşdirilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanına biz hissə-hissə yanaşsaq görəcəyik. Onun birinci hissəsi ümumiyyətlə publik hüquq şəxsinin, media agentliyi publik hüquq şəxsinin yaradılması idi. İkinci hissəsi isə cənab prezident tərəfindən qısa müddətdə media, Azərbaycan Respublikası media haqqında qanun layihəsinin hazırlanması və təqdim olunması. Media haqqında qanun. Bəli. Artıq bu dəyişiklikdir. Çünki əvvəllər yox idi belə bir qanun. Var idi. Bəli, bu kütləvi informasiya vasitələri haqqında qanun var idi. Bəli, media haqqında qanun layihəsi üzərində artıq işçi qrup işini yekunlaşdırmaq üzrədir və bu artıq müəyyən istiqamətlər bəllidir. Və düşünürük ki, artıq kütləvi informasiya vasitələri haqqında qanunun qüvvədən düşməsi və Azərbaycanda yeni media haqqında qanunun qəbul edilməsi prosesindəyik. Qanun layihəsində hansı məsələlərin normativ həlli gözlənilir?
Ümumiyyətlə, biz nəzər tutmuşuq ki, kütləvi informasiya vasitələri haqqında qanundan fərqli olaraq media haqqında qanun layihəsi bizim təkliflərimiz bunu əhatə edir ki, Azərbaycan Respublikasında media subyektlərinin bütün dairəsini əhatə etməlidir. Bu, audiovizual, çap, online media bu növlərin hamısını əhatə etməlidir və ümumilikdə yanaşma həm online mediada kriterlərin müəyyən olması, istəyir çap mediası üçün kriterlərin müəyyən olması, audiovizual mediada lisensiyaların verilməsi və ümumiyyətlə onlar barəsində reyestrin aparılması və sistemləşdirilməsi və ümumilikdə həm media subyektlərinin və Azərbaycan Respublikasında mövcud olan media subyektlərinin və eyni zamanda jurnalistlərimiz barədə məlumatların sistemləşdirilməsini nəzərdə tutan müddəaları daxil etməkdəyik və hazırda bu müzakirədədir. İnventar mühiti ilə bağlı söhbətimizi davam etdiririk. Beləliklə, daxil olduğunuz Azərbaycanın mətbu və media məkanına və başladınız inventarlaşdırmağa. Və görürsünüz ki, çoxlu jurnalist var. Dırnaqsız, dırnaqlı, barmaqsız, barmaqlı, reketli, reketsiz. Necə müəyyənləşdirəcəksiniz ki, hansı jurnalist gerçək jurnalistdir, hansı jurnalist qəlb jurnalistdir? Onların dairəsini necə müəyyənləşdirəcəksiniz və ümumiyyətlə, bu sahədə hansısa bir sistematik fəaliyyət düsturu varınızdır mı? Bəli, bu biz bu qanun media haqqında qanun layihəsində hazırda düz təkliflər müzakirə edəcəyik, amma ilkin olaraq bizim təklifimiz bundan ibarət olmuşdur ki, bu sistemləşdirmə ümumiyyətlə jurnalist və media subyektləri hissələrinə bölünəcəkdir. Biz düşünürük ki, kütləvi informasiya vasitələri haqqında qanunda hazırki qüvvədə olan kütləvi informasiya vasitələri haqqında qanundakı jurnalist statusu anlayışı mövcuddur, lakin jurnalistin kim olması ilə bağlı jurnalist anlayışı göstərilməmişdir. Yəni, hər hansı bir kütləvi informasiyanı yayan, ötürən şəxs ümumiyyətlə jurnalistin statusundan istifadə edirdi və yanaşma buydur. Bizim yanaşmamız budur ki, biz jurnalistə ümumiyyətlə anlayış verməliyik və jurnalistin biz dediyimiz kimi biznes modelə keçidlə təmin olunması kimi istiqamət götürərək biz qeyd etmək istəyirdik ki, ümumiyyətlə əsas fəaliyyət növü kütləvi informasiyanı əldə edən, alan, yaradan, onun ötürülməsini təmin edən və bundan gəlir əldə edən şəxsdir jurnalist. Və belə bir yanaşmanı ortaya qoyaraq biz artıq sizin dediyiniz kimi əgər məlumatların sistemləşdirilməsinə başlasaq və ümumiyyətlə jurnalistlərin kim olmasını müəyyən etmək istəsək, bizim yanaşmamız bu nöqtəyə nəzərdən alacaqdır. Yəni bu insanların, bu yaradıcı vahidlərin hansısa bir səliqəli, sahmanlı müstəviyə daxil olmasını biz gözləyə bilərik. Bəli, çünki həmin bizim... O parakəndilərdən qalxacaq. Həm parakəndilərdən qalxacaq və eyni zamanda biz düşünürük ki, Azərbaycan Respublikasında informasiya məzmunu olan tələbləri biz müəyyən etməliyik. Hansı məzmunda informasiyanın yayılması mümkündür və yaxud da informasiya yayarkən jurnalist hansı məzmundakı fikirlərin orada əks olunmasını təmin edə bilər. Biz düşünürük ki, bu istəyir digər jurnalistlərin və yaxud da digər media subyektlərinin məlumatlardan istifadəsinin də prosesini biz müəyyən etməliyik. Yəni, bugün bizə daxil olan müraciətlərdə, istəyir qəbullarda, jurnalistlər və baş redaktorlar tərəfindən onların yaydıqları məzmunun və məlumatların digərləri tərəfindən icazəsiz yayılması, paylanılması və belə qeyri-peşəkar bir yanaşmanın olduğundan şikayətləndilər. Çünki bu öz-özlüyündə nəinki onun müəllif hüquqlarının pozulması, eyni zamanda həmin məlumatın yaradılması, əldə olunması, yayılmasından əldə etdiyi gəlirin azalmasından gətirib çıxardır. Çünki həmin informasiya başqa bir media subyektində və yaxud da jurnalist tərəfindən yayılır və belə deyək də, bu əldə olan gəlir paylanır və əslində həmin məlumatın müəllifi olan jurnalistin və yaxud da media subyektinin gəlirin azalmasına gətirib çıxardır və biz dünyada olan yanaşmaları çalışacaq ki, media haqqında qanunda da nəzərdə tutaq və belə bir halların artıq jurnalistlərin özlərinin hüquqlarının müdafiəsi üçün qanunda müvafiq müddəaların olmasını təmin edək. Əhməd müəllim, mən belə başa düşdüm ki, diplomu kifayət deyil jurnalist olmaqdan ötürü və hər hansı bir başqa sənət də mütləq olmalıdır ki, siz biləsiniz ki, bu adam doğrudan jurnalist yoxsa doğruçu jurnalist deyil. Hazırda jurnalist olmaq üçün biz düşünürük ki, ali təhsilin olması kifayətdir. Amma eyni zamanda onların jurnalist olmasının
belə deyək, təsdiqini edən sənədlərdən əgər biz danışırıqsa, biz bu günlərin təhlillərimiz göstərir ki, bugün, hər bir şəxsin cibində bir vəsiqə vardır və bəli, bizim vəsiqə... əməkdaşlarımız Real Təhlil İnformasiya Mərkəzinin vəsiqəsidir. Real TV olaraq siz tanıdığınızdan və bunu təqdim edəndə cəmiyyət bunu qəbul edir. Amma göstərən budur ki, bizdə jurnalistlərimiz və media subyektlərimiz bundan böyük bir narahatlıq keçirdilər. Çünki artıq jurnalist olmadan da ciblərində hər hansı bir vəsiqə olaraq cəmiyyətimizin içərisində fəaliyyət göstərən insanlar da vardır. Amma heç kəs onların jurnalist olub-olmamasını, onların mənsubiyyətini müəyyən etməyə imkan verir. Sürücülük vəsiqəsi tək bir ümumi qəbul olunmuş vəsiqə olmalıdır. Ola bilər. Belə bir təkliflərlə çıxa bilərik və qanun layihəsində bu hazırlanmasında, bu proseslərdə biz bunu müzakirə edəcəyik. Aydındır. Və nəhayət, başı bəlalı print mediyadan danışaq. Sizin inkişaf agentliyi yəqin ki, print medianın da inkişafı nəzərdə tutur. Çap mediası ümumiyyətlə bizim media subyektləri içərisində həssas bir media subyektləridir. Çünki o hazırda bilirsiniz ki, bütün dünyada olduğu kimi çap mediasının üzərində onlayn medianın da audiovizual medianın bir təzyiqi vardır. Nəzərə alsaq ki, eyni zamanda onlar biznes strukturları kimi formalaşmayıblar Azərbaycanda, rentabilliklərini təmin edə bilmirlər. Bu təzyiqlər 2 qat, 3 qat artmaqdadır. Biz düşünürük ki, əslində çap mediası artıq yeni dövrün tələblərinə uyğunlaşmalıdır. Çap mediası onlayn mediaya inteqrasiya etməlidir. Bu, say şəklində olmalı deyildir. Əslində, bu onlayn media ilə çap mediasının bir belə deyək, müqayisəli təhlili və yaxud da bir onların rəqabətə girməsi kimi də qiymətləndirilməli deyildir. Çünki çap mediası ən çox əsasən analitik təhlili materiallara üst tutmalıdır. Və biz düşünürük ki, dünyada mövcud olan elektron qəzet formatının Azərbaycan Respublikasında formalaşdırılması çap mediasının gələcəyinə kömək göstərə bilər. Necə olacaq bu? Bu olacaq. Yəni, biz qəzetlərdən danışırıqsa indi. Qəzet həm kağız formatda, həm də elektron formatda istehsal oluna bilər. Dünyada artıq bunun platformaları var və biz bunu araşdırmışıq və düşünürük ki, Azərbaycanda bunu təmin etmək mümkündür. Yəni, bir qəzet artıq... Çap mediası olaraq artıq deyirsə ki, bütün informasiyanı indiki zamanımızın insanı mobil qurğulardan alır və çap mediasının istehsalı olan kağız məhsulda olan qəzetlərin və yaxud da jurnalları almaq üçün kiosklara üz tutmur. Bunun üslubu dünyada artıq elektron qəzet yaradılması vasitəsi ilə həyata keçirilir və biz düşünürük ki, biz çap mediasının nəinki biznes modelə keçməsinə köməklik göstərilməsi, paralel şəkildə onların yeni informasiyaların, müasir informasiya texnologiyalarının tətbiqi formatında olan elektron qəzet formatına keçidində də köməklik göstərməliyik. Biz bunun üçün bir elektron qəzet portalının da yaradılmasını düşünə bilərik və bunun üzərində işləyə bilərik və Azərbaycan bütün qəzetləri orada elektron variantda satışını hətta keçirə bilər. Satışını elə mən soruşmaq istəyirdim. Deməli, burada qazanc eləmək mümkün olacaq. Bəli, bəli. Oxucu... Bu, ümumiyyətlə, çap mediasının yanaşması və bu satışın olub-olmaması onun özünün biznes modelinə bağlı bir şeydir, özünün qərarıdır. Yəni, o, dünyada tutaq ki, elə bir çap mediaları vardır ki, onlar havayı pulsuz olaraq paylanır cəmiyyət arasında. Onların gəlirləri oradakı reklamdandır. Yəni, qəzetin özü cəmiyyətə hər hansı bir maddi əvəz hesabına verilmir, satılır, satışa həyata keçirilmir, amma reklamdan, belə deyək ki, oradakı qəzetlərdə olan reklamlardan gəlir əldə etmək mümkündür və belə bir nümunələr də vardır. Biz əgər beynəlxalq təcrübəyə bir müraciət etsək, görəcəyik ki, artıq qəzet və yaxud da çap mediası ümumiyyətlə özü də müəyyən bir holdinglərin tərkib hissəsinə də çevrilə bilirlər. Yəni, böyük bir media korporasiyalarının, media holdinglərinin bir tərkib hissəsinə də çevrilə bilirlər. Belə bir modellər də vardır. Biz bunun təhlillərini aparırıq və bu, yenə də deyirəm, bizim tərəfimizdən yalnız təqdim olunan təkliflər ola bilər. Bu, çap mediasının özünün qərarı olacaqdır. Hansı üslubun seçilməsi? Amma daşıyıcı eynidir. Daşıyıcı, tamaşaçı üçün də, oxucu üçün də eynidir. Onun qabağında monitor olacaq, o monitora baxacaq. Bəli. Onun qabağında agentliklər var, saytlar var və eyni zamanda sizin dediyiniz bu elektron qəzet var. Qarışıqlıq yaranmayacaq ki?
Ne üçün mən tutaq ki, saytdan yox, buradan götürün bu məlumatı. Üstünlüyü nədir bu mənbənin? Çap mediasının üstünlüyü ondadır ki, çap mediası olan materiallar onlayn mediada olmur. Artıq çap deyil bu, artıq bu elektron mənbədir. Çap mediasının elektron variantıdır. Aha. Və bu çap mediasının elektron variantı olan məlumatlar da onun kağız variantına eynilik təşkil edir. Və bu onlayn sayt olaraq hər iki dəqiqədən bir yerinə məlumatlar deyildir. Orada olan məlumatlar sırf təhlilə, analitikaya əsaslanmış məlumatlardır. Hansı ki, bunu onlayn mediada siz əldə edə bilmirsiniz. Və ona görə də siz həmin qəzetlərin kağız və yaxud da elektron variantını almağa sövq edilirsiniz və alırsınız, məlumatlanırsınız. Əhməd müəllim, təşəkkür edirəm. Studiyamıza gəldiniz və suallarımıza cavab verdiniz. Düşünürəm ki, Medianın İnkişafı Agentliyi Azərbaycanda medianın inkişafına doğrudan çox ciddi təkan verəcək və biz bu təkanın nəticələrini müsbət mənada üzərimizə də hiss edəcəyik. Çox sağ olun, təşəkkür edirəm. Əhməd İsmayılov, Azərbaycan Respublikası Medianın İnkişafı Agentliyinin icraçı direktoru. Biz onunla mediamızın və mətbuatımızın gələcəyi, inkişafı, perspektivləri barədə danışırdıq. İndi isə sosial medianın cəmiyyəti əsas informasiyadan yayındırmaq məqsədi ilə gündəliyə gətirdiyi yedək mövzulara toxunaq. Məsələn, Arayik Artunyan Xan kəndində bunu etdi və ya Xocavəndin ermənilər yaşayan hissəsində bu oldu. Hörmətli tamaşaçılar, sosial media həvəskarları bu mövzuları ona görə işləyir ki, daha dərində baş verən prosesləri təhlil etmək zəkasında deyil. Qeybəti nə var ki? Onun villası belə gəldi, bunun bağı belə getdi. Baxın, bu tip sadalamaların arxasında dayanan media mənsulları kimlərdir? Məhz dərin analitik qabiliyyətə malik olmayan bəsit hesabdar təfəkkürü daşıyıcıları. Gəlin yadınıza bəzi faktları salın. Ən yeni tariximizdə Azərbaycan dövlətini təhdid edən nə qədər qanunsuz silahlı birləşmələr var idi? 1991-ci ildə, 92-ci ildə, 93-cü ildə, 94 və 95-ci illərdə. Onları dövlət bir gündəmi zərərsizləşdirdi, ləğv etdi? Əlbəttə yox. Azərbaycan dövləti öz ərazi bütövlüyünün bərpasından sonra ölkədə yeni siyasi, hüquqi şərait bərqərar eləyib. Dövlət 10 noyabr bəyanatının şərtlərini prinsipiallıqla yerinə yetirməkdə və bəyanata imza atan tərəfin kapitulyasiya aktının müddəalarını həyata keçirməsini nəzarətdə saxlamaqdadır. Bu saat biz Dağlıq Qarabağa erməninin rus dilində, ya moltanı dilində danışması barədə müzakirələrlə plintus həmrəyliyi nümayiş etdirməməliyik. Gəlin, belə bir suala cavab axtaraq. Erməni dilində yazacağımız dərslikləri kim işləyəcək? Bu dərslikləri harada nəşr eləyəcəyik? Bu sahədə ümumiyyətlə nələrsə edirikmi? Sabahın ən ciddi suallarından biri məncə bu olmalıdır. COVID-19-a yoluxanların sayı sağlamların sayıyla bərabərləşməkdədir. Biz maskalarımızı nəhayət ki taxmağı öyrəndik. Bəs onları hansı tezliklə dəyişirik? Hər gün, hər saat, yoxsa həftədə bir dəfə, bəlkə ayda bir dəfə? Bu yeni niqab, tibbi hicab mərhələsində mariflənə bilirikmi? İnternetin yaratdığı imkanlardan istifadə edən çənə gimnastları bəlkə daha ciddi və daha faydalı mövzularda işləməyə öyrədəsiz özünüzü. Qara güruhun əlahidə bir paxıllıq hissi də var ki, o bunu siyasi elementlərin qatıldığı sosial-kommunal müxalifətçiliyə eybəcərcəsində müncər edir. Dünya dəyişir. Yeni dövlətdə yaşayırıq. Daha doğrusu, yeni bir millət iki dövlətdə yaşayırıq. Türkiyə və Azərbaycan arasında gediş-gəliş vizasız olacaq. Bəşəriyyət yeni regional birliyin gətirəcəyi beynəlxalq faydaya amadədir Azərbaycan-Türkiyə simasında. Bu kadrlara bir daha baxaq. Marsdan alınmış rəngli və səsli görüntülərdir. Bu həftə Nurani və Pirani şairimiz Nəriman Həsənzadənin 90 yaşı tamam oldu. Prezident İlham Əliyev onu İstiqlal Ordeni ilə mükafatlandırdı. Qocaman şairimizin qapısını biz də döydük, söhbət elədik. Sizə də maraqlı olacaq məncə. Baxın, bu təkcə dünya görmüş, dünyadan çox öz ölkəsini, mühitini görmüş bir şairlə deyil. İnsanla, torpaqla, suyla, havayla təmas, danışmaq kimi idi. Azadlıqla,
mərhəmətlə, doğmalıqla, kövrəyliklə, salamlaşmaqla, vidalaşmaqla, danışmaq kimi, təmasda olmaq kimi idi. 90 ilə siz də bir yarım saat artırın. Ömrünüzdən 5-10 dəqiqəni əsirgəməyin. Baxın, mütləq baxın. Salamat qalın. Nərman müəllim, mən ad gününüzü təbrik edirəm. Çox sağ olun. 90 yaş. Necə hiss edirsiniz bu yaşda? Çox yaxşı hiss edirəm. İndi ki belə mənim yaradıcılığıma belə yüksək qiymət verildi. O ümumi ədəbiyyatımıza verilən qiymətdir, sənətimizə. Həmişə də verilibdir, bu davam edir. İndi daha cənab prezident mənim gözümün qabağında böyüyüb təmiz. Demək olar ki, laf belə Heydər Əliyevlə rəhməti ilə səfərlərə çıxanda o da yanımızda olardı. Balaca 20 yaşında, bu bir cavan oğlan idi. İndi gəlib maşallah 44 günə bütün Azərbaycan torpaqlarını azad elədi. 44 gün bu böyük, çox bir nadir bir şeydir bu tarixdə. Və bir neçə dildəki müsahibə verdi. Mən sizin verilişlərə də qulaq asıram mən həmişə. Hansı dildi? Fransız dilində, İngiliz dilində, Rus dilində, Türk dilində, başqa dillərdə hamısı da erməni məhkirini, hamısının arşı tövdü bütün dünya qarşısında. İngiliz dilində danışdı özü də. Bu da bir cəbhə idi, bu da bir cəbhə idi. Orada da qalib gəldik, burada da qalib gəldik. Ona görə mən buna sevinirdim. Üstəlik də mənə belə bir siqnal ordeni verdi. Əlbəttə mənim üçün o iki qat xoş oldu. Doğrudan deyirəm, sən mi? Molla Pənah Vaqifin məqbərəsinin açılışında siz var idiniz. Artıq biz bilirik ki, bu il orada yenə poeziya günləri olacaq və yəqin ki, Molla Pənah Vaqifin məqbərəsi açılacaq. Və yəqin ki, Nərman Həsənzadə olacaq orada. Mənim arzumdur ki, gedim o vaxt çıxış elədi İsa müəllim. Qar yağırdı bərk, Heydər Əliyev özü söz verirdi cəmaata bir-bir. Özü də şairləşmişdi. Böyük əhvar şeylə o görüş keçdi. İndi görürəm ki, bizim Ali Başkamadan gedib orada çıxışında gördüm, 4 sütun qalıb, o qədər yandırıblar onu ha. Və əlbəttə bizim hamımızın arzumuzdur ki, indi gedək, həmən abidənin önündə Heydər Əliyevin xatirəsini yad eləyək və Vaqif poeziya gününü keçirək. Mənim də arzumdur ki, gedim orada iştirak eləyim. Ədəbiyyat həmişə müəyyən missiyalar yerinə yetirib və biz informasiyanı uzun müddət almışıq şair və yazıçılarımızdan. Düzdür, indi dünya dəyişib, yaşayış modernləşib, müasirləşib, rəqəmsallaşıb. Amma, məsələn, mən şairə baxanda, sizə baxanda birinci elə lələk düşür yadıma. Hara gediriksə, hara qalxırıqsa, o obraz olaraq lələk qalıb. Hətta mənim yadıma gəlir, bir ara o deyirdiləri, maşının mühəriki neçə at gücündədir. Mən də fikirləşmişəm ki, məsələn, Nərman Həsənzadənin yaradıcılığı neçə lələk gücündədir? Mən bir şeydən xoşum, Sayın Məhəm, siz lələk rəyinizə gəlirsə, siz paklığı görürsünüz. Paklıq, lələklə nələ qədər. O indi gücündəni siz deməlisiniz, gəlir, mən yazıram. Onu sizi kimi sərraf adamlar deməlidir ki, görə bu şeir xoşumuza gəlir ya, yox. Əlbəttə, mən çalışıram ki, əlimdən bıraq şey çıxmasın, ürəyimdən çıxmasın. Mən çalışıram ki, çalışmaqdan əlavə, şeirlərimin demək olar, əksər faizinin tərcümə halı var. Elə belə yazmamış. Ona görə də ağırlıdır mənim o şeirlərim. Sizin şeirlərinizi sizdən eşitmək və başqasından eşitmək adətən fərqli təəssüratlar yaradır. Məsələn, çox adam tanıyıram ki, onlar Nərman Həsənzadənin şeirlərini deyirlər ki, Nərmanın səsi ilə oxuyuruq özümüz üçün. Mən də istəmişəm, mənim səsimə şeir də yazmışdı Cığatil, Nərmanın səsi. O səsən o. Dönür o şeirinin müxtəlif şeirlərin, hansı şeiri hansı da doxumansa. Mən indi vətən şeirini başqa ruh da oxuyuram. Sevgi şeirini başqa ruh da. Anamı yuxuda görmüşəm bugün. O da başqa bir şeirdir. Onların əhvar görür, şeirin də öz tərcüməyə halı var, Sayın müəllim. Sizin bir poemanız var idi. Gəl gülüm, gəl gülüm,
Gel görüm seni. Nece darıkmışsın bir kılık için. Sonra evinize. Söyleyin özetireceğim seni. Kurbanın olarım yaşlılık için. Nerman payamasından da bu. Oradan da ben derim. Xatırma dayıflar yine kadası. Xatırım bilirsem sığal istiyor. Benim yüreğimde ilham ağrısı, ilhamsız kestlerden macar istiyor. Yollar tezelensin ayağı zinden. 100 günün sevinci bir günde olsun. Bazı adamların kaçım gözünden tek senin gözün üstünde olsun. Belə devam edelim. Yadımdadır. Bu söhbətimizin siyasi tərəfinə keçid eləmək üçün sizə verdiyim sualdır. Çünki Nərman Həsənzadənin 90 yaşı epoxadır. Zamanının çox böyük bir fragmentidir və Böyük Vətən müharibəsi başlayanda sizin 10 yaşınız var idi. Bəli. İstəyirəm xatırlayaq sizinlə həmin o zamanları. 1941-ci ili, 42-ci il dava illərini necə xatırlayırsınız? Amma qısaca, elementlərlə, fragmentlərlə. Belə xatırlayıram ki, onda bizim, mən Poylu qəsəbəsində yaşayırdım vazanı. Onda bizim Almanlar gətirmiş, Alman əsirləri gəlmişdi Poyluya. Gətirib orada saxlayırdılar. O yadımdadır. Sonra bir Rumun əskəri gedib bizim oradan yol keçir, dəmir yolu da qatar keçir. Qatarın altında düşmüşdü, ayağı kəsilmişdi. O da mənlə yaxın idi o yazıq. Sonra mən ona payama yazdım bir dənə. Payama yazdım. O da Rumun dilində çap oldu payamam sonradan ona yazdığım. O cür xatırlayıram. Sonra hamı başsız qalmışdı elə bir əskər getmişdi cəmaat. Sonra Əli adı bir oğlan əskərlikdən qayıtdı. Sonra da əskərlikdən getdi, hərbi komissarlıqda qeyd aldı. Yolda gələndə hələk oldu o yazıq maşın qəzasında. Bax, bunlar yadımdadır mənim. Bir də onda 10 yaşımda, 11 yaşımda kimsəsiz bir şey xatırlayıram mən onda. Bax, belə. Bir də Almanlar yadıma gəlir. 42-ci ildə gəlir. Siz qələbəni necə xatırlayırsınız? Qələbəni 45-ci ili. 14 yaşınız var idi. 14 yaşımdadır. Demək, bir anam var idi, sayın mənim. Mən yetim, atam, mən bir yaşında yitirmişəm atam. Anamla, iki anam, bir anam bir mən. Kül qırağında iki yetim yaşayırdı. Anam çörə pişirirdi, mən də satırdım, onu dolanırdı. Heç kəsi yox idi, heç kəsi misal, bax belə yaşayırdı. Ömrün hansı hissəsi daha sürətdən keçir, hansı hissəsi daha yavaş keçir, hansı hissəsi də sadəcə olaraq elə öz minvalı ilə, aramla keçir? Yəni bu, cavanlıq, yaşlılıq, ahıllıq. Deyim isə, çox gözəl dediniz. Adam elə gəlir ki, o ağır günlər çox gec keçir, keçib qutarmır. Ancaq yaxşı günlər tez keçir. Deyir ki, nə tez keçdi bu? Ay, nə tez oldu? İstəyirsən saxlayacaq. Vaxt, dayan. Vaxt dayanmır, vaxt gedir. Sən gələndə yanıma, deyirsən ki, dayıma, vaxt dayana, vaxt dura. O da bizə qoşulub, yanımızda oturur. Sən olsaydın bir də mən, vaxt deyim, dayanardı şübhəsiz. Yəni, vaxt dayansa bir canım, dünyada bir səadət yarım şəkalarından. Vaxt gələni gətirir, vaxt gedəni ötürür. Vaxt dayanmır, vaxt gedir. Onda ayrırsan ki, yenə həmin vəziyyətdəsən. Mənim ehtiyac içində çox olmuşam, Şahin mən. Bilirəm, bilirəm. Əskəriyə, mənim bircə anam var idi, institutu qutardım, Gəncədə pedagoji institutu. Gəldim Bakıya ki, anamı da gətirim yanıma. Mənim buradan kimsə yerin əskəriyə göndərdilər. 23 yaşında ali təhsil almışdım. Məni axşam məktəbinə dərsəməyə göndərdilər. Mən Mansur Əli Bakıya, bax orada. Görünəcə yadımdan çıxıb. Ələbər Sabir orada dərs deyirdi. Axşam gözləyirəm, tələbələr gəlsin. Bir dördün papağlı kişilər gəldi. Kimsə dedi, bir Nəriman Həsənzadə var, deyir, gəlib bizə dərs deyəcək. Biri dedi, hə. Dedim, bəs sizin, dedi, biz Ələbər Sabirin tələbələri olmuşuq. Belə dedi. Dedim, onda mən sizə yox, siz mənə dərs deyəcəksiniz. De, Ələbər Sabirdən danışın. Danışdılar Ələbər Sabirdən. Öz şeirlərini deyirdi, evlərinə gedib gəlirmiş. Qələm alırmış, dəftər alırmış, çox maraqlı söhbət elədilər. Və sonra Sabir niyə çıxdı? Sabiri o vaxt çıxardılar ki, 11-ci ildə. Bu, Azərbaycan dilini bilmədiyinə görə çıxardı. Sabiri Azərbaycan dilini bilmədi. Onu oxumuşam özüm, ha. Sabiri, çünki Sabir möhkəm dağıdır da, satirik şeylərindən. Qorxublar ki, o şeyləri deməz. Sonra mən oradan əskəriyə getdim. Əskərlikdə də ki, anamı itirdim, varım yoxum, bir canam vardı. Onda əskərlikdə mən avtomatlı qaçdım.
getirdim ki ceza alım vermediler. Onu komandir dedi gayet postuna posta dururdum onda birinci posta. Bu 52'de getirdim elbüsten ama öldü. Ben avtomatı çektim ki vurum onu ha. Elini kaldırdı yok ceza veririm. Hani kapıdan çıkanda gördüm kapıda ben avtomatlı uşaklar ehat eledi. Zen gelipmiş. Onlara da dedim avtomatı salmazsanız atarım. Onlar da saldı. Böyle garibe vaziyetliydim de anam itirip. Varım yokum bir anam vardı. Avtomatı geldim burada koydum. Bir kohumuz vardı orada gittim. Kaydan anamı defneledim geldim. Gelende beni her bir tribunala verdiler burada. Benim tercümanım çok mürekkepti Sayın Merim. Çok kederli. Tribunal ahır ne oldu? Tribunala verdiler. İkinci günüydü. O gün oraya şairler görüşe geldi. Resulüze, Nicar Rehbeyli, Nebi Hazri, sonra bir Abram Plavnik, yadımda dondu, bir görüşüydü. Rehbeyli, Nicar Hanım beni Gence'den tanıyırdı. Nerman ne olur sen? Asker paltarında. Ahırda dedim ki, beni tribunalı, niye diyeyim, anam ölüp, kaçmıştı. Resulüze ile Nicar Hanım gitti. Ebilov var idi, general bizim divizyonun burada Azerbaycan'da, Salyans kazarmada. Beni hayır silediler, beni her bir tribunaldan kurtardılar. Sayın Meli, benim kabağıma çok yakışı adamlar çıkıptı. Onların hesabına ben yaşayırım, inanın. Moskova'da Gorkin Usta gönderdiler beni sonra, askeriden sonra okudum orada. Orada Nazım Hikmet çıktı kabağıma. Nazım Hikmet Bahçe'ye gelen de burada bana ev hayır silediler. Bakı Sovetinden bana ev, Münevver Kelantar'ın evini bana verdiler Kurupski Küçesi'nde. Orada yaşadım. Ondan sonra Nazım Hikmet de gelmişti bize. Şekil zahsettiler, şeklimiz de var onların. Ondan sonra kabağıma Mircalal çıktı, Mircalal Meryem. Allah rahmet eylesin. Asker Çinli'nde gelmiştim buraya, oradan Şeyruhum'a, orada gördü. Dedi, ne aktarırsan? Yok, iki âli tesirim var idi. Gorkin Üssü, bir de pedagojin. Dedi, ne aktarırsın? Dedim, iş aktarırım, Mircalal Meryem. Dedi, iş aktarma, adam aktar. Mircalal'ın sözü gitti. De gidek, beni üniversiteye apardı. Aspiranturya, bak ben o kapıya gitmeyle Mircalal'ın yerine, ben aparma, bak gelip buraya çıkmışım, benim haşşar olmuşum. Orada ben aspiranturya düzelttim. Müdafiye edeyim, elimler namizi aldırdım, destedim. Sonra yarım üstad deyirdim de, gazete, Edebiyat Gazetesi'nin zadda redaktör istemişim, diyeceğim onu. Ondan sonra kabağıma Hasan Aliyev çıktı. Akademik Hasan Aliyev. Benim yazışı etmanında mehkememi kurdu, benim yazışı dostlarım. Payama yazmıştım, kimin sualı var? Ha. Bu payamanı siyasi şeylediler. Ya ben kimin derlerine yazmışım, ne vermişim, ne demişim. Onda Hasan Aliyev geldi redaksiyadan zengi dedi ki onda çatıp İmran Bey'im dedim ben ne istiyorsun Erman'a? Özellikle payamanı kurtarmamıştı bana. Bir fesil geçmişti. Diğer o fesili ben okumuşam, hoşum gelip benim. Rehber de okuyup deyder dedi. Bak böyle dedi ha. Dedi yok aksakal, telefonda içtim diğer aksakallar aksakallı. Biz ona ne istiyoruz? Her şey. Böyle böyle sohbet oldu. Bana o kömeği iletti. Beni o ütüden de kurtardı. Sonra dedim, sonra Mircalal Meryem. Sonra Heydar Aliyev kabağıma çıktı. Ben 58. yılda Heydar Aliyev'le görüşmüşüm bir süre. Siz onda dünyada yok idiniz yakin. 58. yılda ben yazışı etmeni mehtup apardım Terkezi Naziri'ne. Terkezi Naziri'ye onda Deniz Kırağı'ndaydı, hükümet evi tarafındaydı. Onda gittim kabağıma gördüm. Uca boy, kara kaşçımda böyle Heydar Aliyev. Onda 38'de cavan böyle çıktı. Gitti, ben apardı otağına. Mehtubu okudu, gördü Nerman, Nerman o baktı. Xayiş eləməsi lazım, gördüm. Değişti. Bana çayzat getirdiler. Çok mehriban karşıladı. Ben ancak korka gitmiştim de KGB dediler. Gittim arxivde işledim. Onda da Naydeli var idi. Naydeli bütün oranın böyüğüydü. O vaxt arxivlerde başkaları işleyirdi. Başka Ruslar idi, Çuhutlar idi, ne bileyim kimler idi. Ve geldim, bazı şeyleri danıştım Heydar Aliyev'e. Demek ki bizim o ordu vuruşurdu Ermenilerle o vaxt.
100 yıl bundan evvel de o demokratik devletler, evet. 18. yüzyıl. Oradaki telegramlar vuruflar orada generallar. Telegramın hiçbirinin yüzü yok. Tamsa götürülüp yokuydu. Ben dedim Medelev sonra. Sonra Nerman bir mektubunu tattım. 73 sayfa. Nerman Lenin'e çok sert mektupları var idi. Göstermişim ben sana. Ben Nerman payamasını yazdım. Niye Nerman Ak'ta payama yazdım mesela? Benim atam demir yolcuydu. Demir yoldaşları, hemkararın sədriydi o vaxt, 23. yılda, 22. yılda. Onda Poli Körpüsünü Menşevikler yandırmıştı. Toprağı, Menşevikler. Onda Nermanov gidip oraya, o körpü, Poli Körpüsü. Atam onu müşayet edip. Ben onda olmamışam, ben 32. yılda olmuşam. Adım dolu Vagif. Sonra o atamın azaddan sonra benim adımı değiştirdiler. 6, 7, 8 yaşım vardı, yani bilmiyorum aslında. Koyuvlar Nerman. Payama da vermişim onu derim. Beni Vagif diye çağırsalar da Nerman koydular sonra adımı. Sevdim Vagif'i de, sevdim seni de, sevdim sevdiğiniz bir ülkeni de. Yani bu Vagif adı da benim bir de Nerman adı da bana uğur getirdi. Bu payamanı yazdım. Payamamla çoğru ihtisar oldu. 1400 misir ihtisar oldu. Böyük, böyük payamadı. Ben bir 20 sabresi payama yazmışım. Onda Eyvaz Boşalı redaktörüydü. O mübariz edildi. Kılman içinde neşriyatın direktörüydü. Hat yazısı. Hiç ilgilenmediler. Heydar Ev haber tuttu. Dedi, büroda dedi ki payama nece yazdı boca çap olsun. Ancak da ihtisarda dilemiştiler. Onda benden talep edildiler ki Sayın Merve. Eserin kahramanı Şamiyan olmalıdır, Nerman yok. Şimdi bir nefer var, Allah canını sağ eylesin, o yadındadır. Belki de birinci ve ahirinci yazışıyam ki, benim Nerman payamam Moskva'da Sovet gibi sadece mətbəədə çap olduğu yerde oradan getirmişler buraya. El yazmamı qaytarmışlar Bakıya ki, adın değişsin. Ben de değişmedim Şamiyan'ı. Sonra yine Nerman adına Rusya çap oldu, sonra çap oldu. Heydar Əlinin vaxtında da çapıldı sərim. Sonra onun əsasında bir piyes yazdım. Bütün şərq bilsin. Heydar Əlinin Allah rəhmət eləsin özü gəlmişdi. Bütün o büro üzvləri zədən əsərdə iştirak elədi. Məlik Dadaşovun səsi ilə mən bayaqlar o şeiri dedim ha. Minnətdaram sizə. Mən o tamaşaya baxmışam. Məlik Dadaşov baş oldu oyunda. Bəli, bəli, bəli. Onda Mərayim Fərzəli bəy baş. Bəli, bəli, rejissor. Baş rejissor idi. O qoymuşdu əsərim. Əsəri sonra Moskvaya göndərdilər. Deməli, müsabiqə keçirildi. Orada mənim əsərim üstünlük elədi. 600, nədən 10 əsər keçdi. Onun biri mənim əsərim idi. Mayakovski Dövlət Teatrında oynandı. Çox yüksək səviyyədə keçdi. Literaturna qazeta Aleksiz Zəbaridərə gücürürsü. Ona qədər məqələ yazdılar. Sonra burada mükafata verdilər. Bir səs çatmadı. Zaten yaz çatmadı. Mükafatlar Komitəsində. Sonra Pompey'in Qafqaza yürüyüş əsəri koydum. O da yüksək səviyyədir. Yenə bir səs çatmadı. Mənə Baxtiyar müəllim də sonra Aksin Əlizadə də bəstəkar. Onlar da üzvüydü o komissiyanın. Dedilər səbəbi nə idi. Bax belə keçdim. Gəldim, yaşadım bu günlərə gəldim, çıxdım. Ama mənim siz Xruşovun da vaxtını xatırlamalısınız. Artıq siz onda... Sənə qoyub, dəli Xruşov yadımdadır. Hə. Dəli, az qaldı 3-cü dünya müharibəsi başlasın. Xruşov dəli idi. Onda da Kennedy idi zaten Amerika'da. Bəli, bəli. Kennedy'yi de cemaat sevirdi, o öldürdü. Bəli, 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 bəli. Xruşov, onda Amerika ayılıb ki, Rusiyanın silahları hamısı Qərib dənizindədir, Kubanın yanında 90 kilometr, mən Kubada olmuşam, 90 kilometr idi oradan Amerikanı vurmağa. Az qaldı müharibə olsun onda. Sonra əlini yumruğa vurmuşdu millətlər təşkilatına çıxışında zanna Xruşov. Ayaqqabılarını da döymüşdü. Ayaqqabılarını da döymüşdü. İndi Xruşovun dövrünü deyirlər ki, güya... Yumuşalma, nəsim deyirlər, nəsim. O tipi. Yani, mən ağrım kəsmir o tipi, zəd olsun. Çox belə mənasız bir adam. Hı. Dövlət başçısına oxşamır, deyil mi? Biz Stalin'i görmüşük. Stalin ki, qələbədə qalib çıxdı. Stalin noksanlarla beraber onun üçün tərəf edir. Stalin də bizə divan tuturdu. Nərmanov yazır ki, mən Stalin'in Orjanikidze'ye
Kafkaz'da özünüzü gubernator kim aparırsınız dediğime göre benden kısa salırlar. Lenin'e mektubundadır. Hı hı. Öze, Daragoy Vladimir İliç yazmıyor. Yazır DVI. Bak böyle yazıyor. DVI yani deyir, beni tuttuğum vazifeden ya azad edin ya da icazı verin, ben Müslüman sergi hakkında ben çıkış edeyim falan yerde. Şimdi benim yaşım şirme olmak için kurtarıp onu el yazmaz. Mende de Nerman'ın. Kifayet kadar müdrik bir vaxt yaşamışsınız. Nerman Həsənzadə olmak yaxşıdır yoksa pis? Çetindir kurban sənə, çetindir. Aha. Şöhretli olmak çetindir. Ben gidirəm görüşlərə, zatlara. Olur. Burada kıskançlık da var bazı adamlarda. Nerman Həsənzadə olmak demeli, benim arzum idi ki Nerman Həsənzadə olum. Bak böyle bu. İndi de arzum idi ki o paçlık dövrüm var idi benim orta mektəbdə, İnistə. Elə yaxşı olan idi ki. Hiç kəsə tanımadı vallahi. Başıma hiç ki. Hələ arzu idi. Gəncədə oxuyanda Sayın müəllim deyirdim. Ayalı ben qatar keçirdi Gəncədən. Derim görüm bu qatarla ben gideceğim mi Bakıya? Ben göreceğim mi? Bak onları da gör. Geldim çatdım. Çətindir. İndi məsuliyyət də çətindir. Gərək danışığına da fikir verəsən, hərəkətinə də özünə bax hamısını. Siz həm SSR-ni görmüsünüz, SSR-nin formalaşması dövrünü görmüsünüz, həm Sovet Azərbaycanının yaxşı vaxtlarının şahidi olmuşsunuz, Molla Pənah Vaqifin məqbərəsinin qarşısında çıxış eləyərkən Sovet Respublikası idi Azərbaycan və bugün müstəqil Azərbaycandır və siz də İstiqlal Ordenli müstəqil Azərbaycan şairisiniz. Müstəqilliyin üstün cəhəti və müstəqilliyin zəif yerləri nədir sizcə? Müstəqillik odur ki, sən istəyirsən ki, mənim yadımdadır, biz Moskvada oxuyanda, qorxunsunda, onda Azərbaycanın bütün neft sterinləri, nəyimiz var, hamısı oraya gedirdi. Mənim yadımdadır ki, Sayın müəllim, bu pambığı Bakıda, Azərbaycanda çirdilər. Pambıq parçanı İrəvanda buraxırdılar, fabrika orada tikirdilər. Bir şey bilirsiniz mi? Sonra burada Gəncədə mahat istehsal edirlər. O Bakıda, Azərbaycanda yoxdur, onu gibi Moskvadan alırdıq. Bax, bu cür hiss edirdik ki, harada Moskvada oxuduğum illərdə mən hiss elədim ki, o Azərbaycan Sovet dövrünü hiss elədim. Ancaq orada şərait də var idi. Elə bir ki, şərait də var idi. Yetişdirirdilər Sovet dövrünü. Müstəqillik əlbəttə bizim nə qədər çətin olsa da, ağır olsa da müstəqillik çox üstündür. Müqayisə ilə olunmayan dərəcədə üstündür. Mən şəxsiyyətim var. Müstəqilləm. Acam, susam, ancaq müstəqilləm. Mən bir şəxsiyyətim var. Bax, onu qoruyuram. Müstəqil dövlətimizin özündə içində balaca bir mərhələ oldu. Məğlubiyyətə uğramış vətəndaş və qələbə qazanmış vətəndaş. O Nərman Həsənzadə ilə bu Nərman Həsənzadəni qarşı-qarşıya gətirəndə bu ortadakı period var, dövr var. Mən o dövrdə yazdığım əsərlərlə mənə qiymət vermək lazımdır. Poemalarım da, piyeslərim də, şeirlərim də. Mən onlarda hamısını yazmışım. Hamısını istiqlal uğrunda mübarizədir mənim ki. Mən Fransada olanda, sayma, bu 90-cı illərdə tanklar gəldi Bakıya. Mən onda Fransada idim. Mən onda Pierre Blanchet adlı jurnalistə müsahibə aldım, mənə jurnalist. Jurnalda bildim ki, biz Rusiyadan ayrılmalıyıq. İstəmirik. Mənim şeirlərimdə də onun notları güclüdür mənim. Mən orada qaldım, mənim pasportuma uğradı ermənilər. Qaldığım mehmanxanada. İki şair, bir Markov adlı Rus şair vardı. Bizi yaracılıq hezəmiyyətinə göndərmişlər Fransiyaya. Gəldi bu hadisə ortaya düşdü. Mən onda Sovet səfirinə getdim. Sovet səfiri mənə icazə vermədi. Deyir, biz sən əleyhinə olubsan, çıxış edibsən Fransa jurnalında. Məni oranın polis rəisinin zəmanətinlə mənə icazə verdilər. Mən uçdum, gəldim Moskvaya. Moskvada gələndə gördüm pəncərələr qırıqdı bizim nümayəndəliyin. Bir gün mənə əvvəl rəhməti Heydər Əliyev gəlib orada çıxış edib bəyanat vermişdi bu məsələ barədə. Onda İlham müəllim də orada olubdu gərək ki, öz yanında olub onu. Mən ondan sonra uçdum Bakıya. Bakıdan birinci gəldim, mən qəbristanlığa gəldim. Burayı gördüm, Bakı aeroportundan qəbristanlığa can qərənfillər düzülmüşdü. Fikir verirsiniz mi? O vaxtdan qərənfil satılmır da. Qərənfil tabutun üstə qoyulur. Qərənfillər taleyə döndü qərənfilin bax o illərdən sonra. Bu mənim yadımdadır. Sizdən soruşmaq istəyirəm. 2020-ci ilin
10 noyabr beyanatı hakkında. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin xalqa müraciəti. Bayaq soruşdum, 2-ci Dünya Müharibəsində qələbə ilə bağlı. Bu, bizə daha bir köyünə yaxın qələbədir də. Bax, bunu necə qarşıladınız? Bunu kapitulyasiya dedi Ali Başkomandan ona. Paşinyan da gəlib qol çəkmək istəmirdi. Bəli, bəli, bəli. Mən bunu elə qarşıladım ki, bu lazım idi. Bu belə, o ki, üç rayonu da bayaq dedi cənab prezident ki, bu Laçını Cəlbəcəri bir dərən vermək istəmirdilər onlar bizə. Hamısını aldı, hamısı azad oldu. İlham Əliyev öz sözünü dedi. Bunu yaxşı qarşıladım mən. Yəqin ki, arzulayardınız ki, o xəbəri sizinlə bərabər Sara xanım da eşidəydi. Sənə qurban, elə yerə dedin ki, əlbəttə. Şahin müəllim, tək qalmaq, qadın itirmək, qadınsız ev yasxanadır. Mənim təzə kitabım çıxıbdı, gözüm o gözlərdə qaldı. Xəlil Rza Ulu Türküydü, mən idim, Frəngiz xanım bizə sarı. Biz dördümüz iki rəfiqə ilə evləndik biz Xəlil'lə. Getdi Moskvaya oxumağa. Əlbəttə, adam öz həyat yoldaşından bölür, sevincini də, qəmini də. Sevinç, qəm. Qadın evdə olanda kişi biraz da üzür əhli olur, biraz da qadınsız kişi sıngın olur, məni kimi. Qadın ayrıdır, qadın ayrı varlıdır. Daraq səndən çox yaşayır. Ay, sağ olun. Sizin bir sıradır bu. Mən sizə minnətdaram. Nəmo müəllim, ömür gedir ya qalır? Ömür çox gözəl sualdır. Çox maraqlı sualdır. Məncə, ömür qalır. Məncə də, məncə də qalır. Düzdür. Çox yaxşı sualdır, çox gözəl dediniz. Ömür daha çox qalır. Yaxşı əsərlən ömür qalır. Bəli, bəli. Sizin görün nə qədər fövqəladə və səlahiyyətli nümayəndələriniz var zaman parçaları simasında, yazdığınız kitablar, şeirlər. Mən sizə minnətdaram, bu sualı çox xoşuma gəldi. Ömür qalır. Birinci dəfə deyirəm, ömür qalır. Həmişə ömrün getməyindən şikayət eləmişəm. İndi ömür qalır. Yaxşı əsər yaz. Mənə Amerikadan yahudilər orada təşkilatları var. Oradan zəng eləyib ki, deyir, bu dünya nərdivandır, deyir, şeiri deyir, özünün dilinə eşitmək istəyir ki, köçürək burada. Bu dünya nərdivandır. Qalxanda mehribandır, inəndə nə yamandır. Görüşdük pillələrdə, yolun yarısında biz. Sən qalxırdın bu zaman, mən inirdim xəbərsiz. Səni arzularına qaldırdı nərdivan. Məni xatirələr indirirdi bu zaman. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdim daha, nə o güc, nə o qüvvət. Sən də enə bilməzdin. Haqlı haqsız, vermiş də sökmür təbiət. Gərək ya heç bu görüş düşməyidər ya. Ya sən əvvəl gəliydin, nə mən sonra dünyaya. Bu bütün zamanların şeiridir. Bilirsiniz, müxtəlif fobiyalar olur da. Var yüksəlikdən qorxu, var qapalıqdan qorxu. Ömrün 90-cı yaşının, 90-cı ilinin də qorxusu varmı? Mən elə bilirəm, heç şübhəsiz. Adam deyir, mən deyirəm, biraz möhlət istəyirəm ömürdən. Möhlət istəyirəm ki, rəyimdə elə mövzularım var, onları yazım. Mən elə bilirəm, bunlar daha yaxşı əsərlər olacaq. Buna görə qalan, nə qoyduk ki, hər gələn gedir. Bir nəfər var, o İbn Sina məktəbinin davamçısıdır burada, o çox gözəl həkimdir. O deyir, yaş, ispidir, yaş, xəstə üçün yaş yoxdur. Burada bəzən həkimə gelirsən, deyir, neçə yaşın var? O hara gez, yaşın nə dəxti var xəstəliyə müalicə eləməyə? O elə deyir və qutarır da. Çox böyük aləmdir. Nəmo müəllim, ədəbiyyat olmasaydı, nə olardı? Ədəbiyyat olmasaydı, insanlar çox cılız olardı. İnanın, ədəbiyyat insanları yaşadı. Nədən? Nə verir bu, ədəbiyyat bizə nə verir? Ədəbiyyat nə? Tutaq ki, mən sizin bayaq ki, qulaq astım o şeirinizə, Nərdivan şeirinizə. Bu andı da, bu mənim ruhuma toxundu, müəyyən mənada ehtisaza gətirdi. Bunlar hamısı öz yerində. Amma o şeiri mən bilməsəydim, nə dəyişirdik həyatımda? Yəni, bu baxımdan istəyirəm ki, yeni, rəqəmsal insanlara, rəqəmsal vətəndaşlarımıza bu barədə danışaq. Çünki ədəbiyyat sizin özünüzü yadınıza salır. Ədəbiyyat adamın özünü yada salır ki, mən kiməm, inanın. Oxumaq o demək, yəni, oxuduqca özünü tapırsan. İnsan özünü axtarır, özünü tapır. Təkcə tərbiyyə məktəbi deyil o eyni zamanda. Həyatı
Həyatı izah edir. Həyat nədir? Ədəbiyyat budur. Nərman müəllim, bizim sizinlə söhbətimiz çox maraqlı bir dövrdə baş tutur. Bütün dünya qapanır. Pandemiyadır. Dövlət başçıları bir-birinə artıq ziyarətə getmir. Bütün münasibətlər demək olar ki, monitor vasitəsilə qurulur. Qohumun evinə getirir. Bəli, bəli, distant münasibətlər. Bax, yeni dövr üçün şairin missiyası nə ola bilər və nə olmalıdır? Yazçının mövqeyi, vəzifəsi yazmaqdır. Otur və sərin yaz. İstir tif yayılsın, bu pandemiyə yayılsın, neysin? Sən, mən bu günlərdə mən bir neçə şiir yazdım, cəhbə ilə telegramlardım. Əskərlər mənə telegram vururdu. O telegramlar burada Azərbaycan qəzetində çap olubdu. Sonra şiirlər yazdım, poema yazdım. Böyük bir poema Azərbaycan qəzetində çap elədi. Onun əsasında gənc tamaşaçılar teatrından Azərbaycan televiziyası layihəyə qoyduğunda mənim tamaşamı hazır edirlər. Azərbaycan, Qarabağ Azərbaycandır. Qarabağnaməm ilhamdır. Piyesimin adıdır bu. Bu əsərindir. Bir yaxında Allah qoysa mən deyəcəm sizə, baxarsınız imkanınız olanda. Böyük poema yazım onu, Azərbaycan qəzetində. Yazı yazmalıdır. Hansı yazısa deyib yazımdan çıxıb xəstəlinə. Deyir, nə yaxşı xəstələndim, deyir, oturum indi yazacaq. Oturub yazmaq üçün vaxtı var, yazmalıdır ya, harada oldu. Yesenlə sual verirlər, siz nə vaxt şeir yazırsınız? Deyir, həmişə. Gedəndə də, oturanda da, həmişə öz aləmindədir, həmişə axtarışdadır. Bir obraz tapanda uşaq kimi sevinir. Qəribə məxluqdur. O, Ciceronun yaş sözü, bəlkə şairlər bir-birinə qohumdur. Onda qohumluqdan icazə verin, çıxım, soruşum. 2021-ci il Nizami ilidir. Bəli. Bundan qabaq Nəsim ili olmuşdu. Nizami 1141-ci ildə dünyaya gəlib. 1209-da da. 1209-da. 880 il bundan qabaq Nizaminin yəqin ki, dünyaya gələndə valideynləri, ondan sonra bu yaşayıb, yaradıb, rəhmətə gedib. Yəqin ki, heç ağlına da gəlməzdi, bəlkə heç o barədə fikirləşməzdi ki, 2021-ci ildə onun adına il olacaq. Nəriman Həsənzadə ili sizcə nə vaxt olacaq? Bu onu mən deyə, Nəriman deyə bilməz onu. Nərmanın işi yazmaqdır. Özdə Nizami dediniz, Nizami, həqiqətən Nizami, Əcdahadır, dahid, sözün həqqi mənasında. Nizami çox böyük sənətkərdir. Bax, Homeri deyirik, da qədim oradan İlyada əsərinə, İlyada əsərinə bəri. Bunun beş xəmsəsi Nizaminin yetirmələri olubdur. 30-a qədər şair Leyli Məcnun əsəri yazıb, Nizaminin əsərinə çatmayıbdır. Qəribə. Amma Nizaminin adına ilin verilməsi baş verib Nizami Gəncəvi dünyaya gələndən 880 il sonra. Ay, sağ ol. Bəli, bəli, bəli. Siz o ilin 90 ilini yaşamışsınız. Təxminən gəlin sağlayaq da, təxminən neçinci əsrə düşür bu Nərman Həsənzadə ili? Ay Allah, siz nə böyük... Mən sizə o əbədiyyəti arzulayıram, Nərman müəllim. Yazıçılar, şairlər, yaradıcı şəxslərdir, müəyyən mənada Allah acıq getməsin, yaradanla həmkardılar. Uğurlar arzuyuram sizə. Əstəbqələtiyyə, qorxuram. Çox sağ olun.